Dövlət İmtihan Mərkəzi bugün tam orta təhsil səviyyəsi üçün buraxılış imtihanları keçirib. Pandemiya şəraitində imtihanlar necə keçir? Onlayn dərslərdə şagirdlər imtihana necə hazırlaşıblar? Ən çox narahatlıq yaradan məqamlar hansılardır? Yaxın oturun, sabaha saxlamadan buraxılış imtihanlarından danışacağıq. Axşamınız xeyir. Son bir ildə pandemiya həyatın demək olar bütün sahələrinə təsir edib. COVID-19 virusunun yaratdığı çətinliklər təhsildən də yan keçməyib. Pandemiya həm təhsil verənlərə, həm də təhsil alanlara irili xırdalı xeyli çətinliklər yaradıb. Bugün ölkəmizdə Dövlət İmtihan Mərkəzinin təşkilatçılığı ilə tam orta təhsil səviyyəsi üzrə buraxılış imtihanlarına start verilib. İmtihanlar 11 şəhər və rayonda keçirilib. İmtihanların təşkil edilməsi üçün ümumilikdə 36 imtihan binası, 634 imtihan zalı ayrılıb. İmtihanların idarə olunmasında 36 ümumi imtihan rəhbəri, 763 nəzarətçi müəllim, 72 buraxılışı təşkil edən əməkdaş və 36 bina nümayəndəsi ayrılıb. Dövlət İmtihan Mərkəzi tərəfindən pandemiya şəraitinin tələblərinə əsasən iştirakçıların yalnız tibbi maska ilə imtihan binasına daxil olmasına icazə verilib. Buraxılış rejimi yeni qaydalara uyğun şəkildə tənzimlənib. İmtihan heyəti müvafiq qoruyucu vasitələrlə təmin olunub. Qeyd edək ki, ölkənin müxtəlif şəhər və rayonlarını əhatə etməklə 6 zona üzrə növbəti imtihanlar aprelin 16-sında, 22-sində, 23-ündə, 29-unda və 30-unda keçiriləcək. Bəs buraxılış imtihanları distant təhsilin keyfiyyətini nə dərəcədə obyektiv əks etdirir? Həm ənənəvi, həm də distant dərslərdə iştirak edən şagirdlər buraxılış imtihanlarına necə hazırlaşıblar? Buraxılış imtihanları ilə bağlı istər valideynləri, istərsə də pedaqoqları narahat edən məqamlar hansılardır? Bugün sabah saxlamadan tam orta təhsil səviyyəsi üzrə buraxılış imtihanları ilə bağlı tamaşaçıları maraqlandıran suallara cavab tapmağa çalışacağıq. Sabaha saxlamadan buraxılış imtihanları ilk gün necə keçdi sualına cavab axtarırıq. Mövzu ilə bağlı suallarınızı, fikirlərinizi ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Biz isə dərhal Tərtərə bağlanırıq. Bizimlə Skype bağlantısında Tərtər rayon Qarağacı kənd tam orta məktəbinin direktoru Rəşad Qarayev olacaq. Rəşad müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Rəşad müəllim, sizlə imtihanların ilk günü necə keçdi? Nələr müşahidə elədiniz? Bugün, bəli, qeyd etdiyiniz kimi, Dövlət İmtihan Mərkəzi tərəfindən artıq tam orta təhsil səviyyəsi üzrə buraxılış imtihanlarına start verildi və həmin imtihanlardan demək olar ki, müəyyən olmuş rayonlardan biri də Tərtər rayonu idi və Tərtər rayonunda imtihan demək olar ki, yəni pandemiya qaydaları digər regionlarda olduğu kimi pandemiya qaydalarına uyğun olaraq keçirildi və Tərtər rayon Qaraqazı kənd tam orta məktəbinin bu il cari tədrisində 14 şagirdi həmin buraxılış imtihanında iştirak etdi. İmtihandan sonra şagirdlərin təəssüratları müsbətdir. Amma əlbəttə ki, müəllim olaraq, məktəb rəhbəri olaraq, eyni zamanda belə deyim də, valideynlərin də biz bir narahatlığını görürük. Çünki imtihan nəticələri ən azı 2-3 həftədən sonra elan olunacaq və tədrisin distant formada aparılması buraxılış imtihan nəticələrinə təbii ki, təsir göstərəcək. Rəşad müəllim, təkcə distant deyil, biz nəzərə alsaq, vətən müharibəsində Tərtər çox ağır günlər yaşadı. Ölkədə internetin verilişində də məhdudiyyətlər yaranmışdı. Distant təhsil də o qədər əl çatan deyildi. Siniflərdə oturmaq özü təhlükəli idi. Sizcə bu 44 günlük savaşın müddətində Tərtərdə yaşananlar, o ağır müharibə şəraiti uşaqların bugünkü imtihanında özünü göstərəcək? Göstərdi mi? Çox doğru qeyd etdiniz. Əlbəttə, 27 sentyabr, 10 noyabr tarixini əhatə edən müharibə dövrü Tərtər rayon məktəbləri üçün demək olar ki, yəni deyərdim ki, heç vaxt yaddan çıxmayacaq. Çünki onlar məcburi qaydada tədrisdən yayındı. Mən qeyd edim ki, bəlkə də bir təsadüfdür, amma Tərtər rayonunda düşmən atəşinin nəticələrinə məruz qalan ilk məktəb Tərtər rayon Qaraqazı kənd tam orta məktəbinin inzibati binası olmuşdur. Və həmin məktəb çox böyük dağıntıya, tərəfata yəni, məruz qalmışdır. Əlbəttə ki, biz 10 noyabr tarixində yəni, məktəb ümumiyyətlə rayona qayıtdıq. 16 noyabr tarixindən tədris bərpa olundu. Amma bayaq qeyd etdiyiniz kimi, əlbəttə ki, İnternetin
həddən artıq yüklənməsi, cəbhə bölgələrində internet xəttinin demək olar ki, bərbat vəziyyətə düşməsi, eləcə də tədris vasitələrinin, İKT vasitələrinin müəyyən məhdudiyyətlər yaratması əlbəttə ki, imtahanın nəticələrinə mənfi mənada təsir göstərəcəyinə biz yəni inanırıq və çox bunu belə deyəndə həyəcanla gözləyirik. Belə olacağı təqdirdə hər hansı bir şagirdlərlə bir görüşmüsünüzmü, onlara hər hansı bir dəstək, psixoloji olaraq hazırlamısınızmı öncədən? Bəli, son bir ay ərzində onlarla, onların valideynləri ilə onlayn görüşlər təşkil etmişik və hər birinə imtahanın gedişatı barədə, ümumiyyətlə, buraxılış imtahanına, qəbul imtahanına hazırlaşmaları barədə müvafiq təlimatlar vermişik və inanırıq ki, həmin təlimatlar özünü doğrulacaq. Təşəkkür edirik, Rəşad müəllim. Biz sizə və məktəbinizə, məktəbinizdəki bütün şagirdlərə və məzun olacaq hər kəsə uğurlar arzulayırıq. Bizimlə Skype bağlantısında Tərtər rayonunun Qarağacı kənd tam orta məktəbinin direktoru Rəşad Qarayev idi. Studiyamızda davam edirik. Dövlət İmtahan Mərkəzinin bacarıqların, vərdişlərin qiymətləndirilməsi və markerlərin hazırlanması üzrə sektor müdiri Aydın Qasımov studiyamızda əyləşib. Axşamınız xeyir, xoş gəlmisiniz. Aydın müəllim, bugün imtahanlar keçirildi. İmtahanlar necə keçdi? Təşəkkür edirəm, çox sağ olun. Bugündən başlayaraq artıq 2021-ci ildə Dövlət İmtahan Mərkəzi buraxılış imtahanlarının keçirilməsinə başlayır. Bugün və sabah ilk istiqamət üzrə imtahanlar təşkil edilir. Bugünkü imtahanda təxminən 7000 ətrafı şagird imtahanda iştirak edib. Sabah isə bundan 2 dəfədən çox olacaq. Ümumilikdə 2 gün ərzində 26000-ə yaxın şagird imtahan verir. İmtahanlar pandemiya tələblərinə uyğun olaraq təşkil olunur. Bura biz bayaq görüntülərdə gördüyümüz kimi də personalın, imtahan personalının maskalarla, əlcəklərdən, digər dezinfeksiya məhlullarının istifadəsi ilə əlavə olaraq, həm də şagirdlərin imtahan binasına müxtəlif vaxtlarda dəvət olunması da daxildir. Yəni, əvvəllər bütün şagirdlər eyni vaxtda dəvət olunursa, indi bütün şagirdlər müxtəlif saatlarda imtahan binasına dəvət olunur ki, imtahan binası qarşısında kütləvilik yaranmasın. İmtahan binasında zallarda şagirdlər artıq tək-tək əyləşir, bir part arxasında bir şagirdə əyləşir. Məsafənin qorunması bunlar nəzərə alınıb imtahan təşkilində. İmtahan ümumilikdə qaydalara uyğun keçib, imtahandan xaric olunan ilkin məlumata görə şagird olmayıb. Yalnız 2 nəfər imtahan binasına daxil olarkən istilik, temperatur səbəbinə görə imtahana buraxılmayıb. Belə hallar ötən ildə artıq baş vermişdi. Ötən ildən bu hallarla qarşılaşırıq. Amma bu hallarla bağlı onu deyim ki, belə hallar, həmin şagird üçün imtahanın artıq bitməsi demək deyil. Həmin o şagirdlər əgər istəsələr, onlar ərizə ilə müraciət etdikdə, növbəti imtahanların birində onlar üçün imtahan keçirmək üçün şərait yaradılar. Ötən ildə bu növbəti imtahanların biri deyərkən biz rəqəmi nəzərdə tuta bilərikmi? Bu 3 istiqamətin imtahanları başa çatdıqdan sonra digər əvvəlkilərin məzunları imtahan verəcək, o imtahanın vaxtı hələ təyin olunmuyor. Yəni, əgər qızdırma koronavirus göstəricisidirsə, bu 2 həftə ərzində davam eləyə bilər və uşaqlar o şanslarını itirmirlər ki, biz özünü təcrid şəraitdə onların imtahan verməsini təmin eləyə bilmərikmi? Nəzərə alsaq ki, uşaqlarda qızdırma olsa da o qədər ağır keçirmirlər və əhvalları özlərində olur, anlaqlı vəziyyətdə olurlar, rahat imtahan da verə bilərlər. Aydındır, mən bundan bağlı qısa fikrimi bildirim. Burada bir neçə məqam var. Birincisi budur ki, imtahan binalarının sayı çoxdur və əvvəlcədən təyin etmək ki, hansı imtahan binasında belə bir halla biz rastlaşa bilərik ki, o imtahan həmin hal üçün orada bir əvvəlcədən hansısa bir şərait yarada bilək. Bütün imtahan binalarının hərəsində cəmi bir otaq, COVID ehtimalı olan şagirdlərə ayırmaq mümkün deyil. Əsas bir digər məqam isə, əgər o şagird imtahana buraxılacaqsa, ayrıca bir imtahan verəcəksə o zalda, İstənilən halda onunla ünsiyyətdə bir nəzarətçi olmalıdır, imtahan rəhbəri olmalıdır və o həmin imtahan rəhbəri nəzarətçi üçün də artıq bu riskdir. Yəni, digər şəxslərin də risk altına atmaq da düzgün alınmaz. Amma sadə bir həll usulu həmin şagirdlər 2 həftədən sonra başqa bir imtahan günündə istəsə müraciət edib iştirak edə bilər. Və xatırladım ki, ötən il belə hallar var idi. O şagirdlərin heç biri sonradan imtahansız qalmadı. Onlar mütləq imtahan verdilər. Hansısa bir gündə müraciət edən sonra imtahan verdilər. Yəni, bu
Bu həmin şagirdin bu problemi yaratmış. Cəmi 2 şagirddə ümid edirik sabah belə hal yaşanmaz və onlar da imtihana qoşula bilərlər. İnşallah. Bəli. Təşəkkür edirik. Bizim daha bir Skype bağlantımız var. İndi isə İsmaillıya bağlanacağıq. İsmaillı rayon 5 saylı tam orta məktəbin direktor müavini Aynur Əzimova ilə bağlanmışıq. Aynur xanım, xoş gördük. Xoş gördük. Təşəkkür edirik vaxt tapıb bağlandığınız üçün və fürsətdən istifadə edib soruşmaq istəyirdik ki, bugün imtihanlar necə keçdi, nələri müşahidə etdiniz? Çox sağ olun, sözünüz üçün təşəkkür edirəm. İmtihanlarımız pandemiya qaydalarına tam əməl olunaraq keçirildi. Bizim İsmaili Şərif 5 saylı tam orta məktəbində, ümumiyyətlə İsmaili rayonda 3 məntəqədə imtihan keçirildi, 11-ci sinflərin buraxılış imtihanları. Biri də bizim məktəbdə, yəni mən işlədiyim məktəbdə, İsmaili Şəhər 5 saylı tam orta məktəbində keçirildi. Bizim bu il 40-11 sinif şagirdimiz var. Abituriyentlərimizin hamısı imtihanda iştirak etdi. Yəni, pandemiya qaydalarına əməl olundu. Biz inanırıq ki, uğurla yəni nəticələnəcək biz şagirdlərin imtihanı. Aha. Sualların məzmunu ilə bağlı narazılıq bildirənlər oldu mu ümumiyyətlə və həm də Skype bağlantısıdır deyə ikinci suala da verim. Qızdırması olan oldu mu ki, bu səbəbdən buraxılmadı imtihanı? Sualların məzmunu ilə xeyir. Heç bir problem olmayıb, yəni normaldır. Temperaturu yüksək elə bir yəni, şagirdə rast gəlinmədi, normal keçdi. Hər bir şagirdin temperaturu yoxlandı, yəni ara məsafəsi gözlənildi. Ümumiyyətlə, yəni pandemiya qaydalarına tam olaraq əməl olunur İsmaili rayonunda. Aynur xanım, artıq bir ildir ki, pandemiya şəraitində yaşayırıq və bu birinci növbədə təhsildə özünü göstərib, mənfi formada. Nə qədər çalışsaq da biz alternativ yollardan istifadə edək, amma ənənəvi təhsilin yerini heç nə vermir. Xüsusilə bölgələrdə internet hər zaman keyfiyyətli olmadığından uşaqlar mütəmadi olaraq dərslərdə iştirak edə bilməyiblər. Siz necə hesab edirsiniz? Bütün bunlar imtihan nəticələrinə necə təsir edəcək? Bildiyimiz kimi keçən il mart ayının ikisindən bizdə ümumiyyətlə yəni Azərbaycanda distant dərs rejiminə keçdik pandemiya əlaqədar. Amma buna baxmayaraq bizim müəllimlərimiz səylə çalışdı, onlayn dərslər keçirildi. Biz şagirdlərimizlə nəyin ki, yəni biliklə, şagirdləri biliklə təmin etdi, həm də onlara mənəvi dəstək oldu. Düzdür, internetlə bağlı ola bilər, yəni bəzi ucqar rayon kəndlərdə, rayonun ucqar kəndlərində problem oldu. Amma buna baxmayaraq biz yenə də çalışdıq ki, ən yüksək səviyyədə şagirdlərimizi bilikləndirək. Təşəkkür edirik Aynur xanım vaxt tapıb bizimlə bağlandığınız üçün. İsmaili rayon 5 saylı tam orta məktəbdə imtihanlar bugün yaxşı keçib. Direktor Mavini bu barədə bizi məlumatlandırdı və biz davam edirik Millət Vəkili Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvü Ceyhun Məmmədov da studiyamızdadır. Ceyhun Məmm, xoş gəlmişsiniz. Xoş gördük. Ceyhun Məmm, pandemiyanın tədris prosesinə təsirini nəzərə alaraq həm 9-cu, həm 11-ci siniflər üzrə tərtib edilmiş proqramlar sadələşdirilib. Sadələşdirilmə nədə və hansı şəkildə əksini tapıb buna aydınlıq gətirəcəyik bir neçə dəqiqdən sonra. Siz həm də söyləmişsiniz ki, qəbul imtihanları ilə bildirmişsiniz ki, həddən artıq güzəştə gedmək, qəbul imtihanını asanlaşdırmaq düzgün deyil. Buna da aydınlıq gətirərdiniz, zəhmətiniz. Bəli, bilirsiniz ki, bir müddətdə Azərbaycan cəmiyyətində bu məsələ geniş müzakirə olunur. Burada bir çox faktorlar var. Yəni, biz bir-birinə sıx bağlı məsələləri görürük. Bugün biz force major halındayıq. Yəni, pandemiya dövrü gözlənilmədən qədəm qoydu və biz təhsilimizi, imtihanımızı bu prosesə uyğun qurduq. İlk günlərdə müəyyən çətinliklər oldu, amma zamanla Təhsil Nazirliyi, aidiyyatı qurumlar müəyyən tədbirləri gördülər və dərslərə biz başladıq. İndi burada bəli, müharibə dövrü öz təsirini göstərdi. Bəzi yerlərdə internetlə bağlı problemləri biz yaşadıq. Amma bu o demək deyil ki, biz ümumiyyətlə bu prosesi tamamilə yüngülləşdirməliyik və mən mətbuatda da oxuyuram. Və mən belə bir sual verirəm ki, bu insanlar nə düşünürlər? Ümumiyyətlə, biz bəlkə imtihanları ləğv edək. Burada söhbət ondan gedir ki, biz bir neçə gün bundan əvvəl bir televiziyada da bunu geniş müzakirə etdik. Dövlət İmtihan Mərkəzinin
nümayəndəsi ilə. Yəni, bugün bu imtihanların bu formada verilməsi mən hesab edirəm ən optimal variant. Yəni, ümumiyyətlə, universitetlərə, ali məktəblərə qəbulla bağlı ayrı-ayrı ölkələrdə müxtəlif modellər var. Hətta bəziləri atestatla da qəbul edirlər xaricdə müəyyən universitetlərdə. Və bugün həm bizim yəni, təhsil nazirliyi, həm dövlət imtihan mərkəzi asanlaşdırmadır, uyğun şəraitin yaradılmasıdır, ümumiyyətlə, ballarla bağlı müəyyən qərarlar qəbul edirlər. Və mən hesab edirəm ki, bu vəziyyətə adekvatdır. Yəni, biz pandemiya dövründə yaşayırıq deyə tamamilə prosesi yüngülləşdirmək, ümumiyyətlə, tam asanlaşdırmağın da mən tərəfdarı deyiləm. Onsuz da bizim son illər ballarımız xeyli aşağı düşübdür. Yəni, bugün 150 balla, 200 balla bizim orta məktəbi qurtaran şagirdlərimiz ali məktəblərə qəbul oluna bilirlər və burada oxuya bilirlər. Bəli, bu müəyyən mənada öz təsirini göstərib və siz də qeyd etdiniz, Dövlət İmtihan Mərkəzi də bununla bağlı o asanlaşdırmadır, müəyyən tədbirlərdir, müəyyən addımlardır, onu atıbdır. Və burada mən bir məqamı da qeyd etmək istəyirəm ki, mən özüm də tədrislə məşğul olduğuma görə bu prosesi bilirəm və proqramlarla da biz işləyirik. Burada mən müəyyən mənada su istifadə hallarını da gördüm. Yəni, sanki, məsələn, əslində Microsoft Teams proqramı indi bəzi fənlər istisna olmaqla ümumən götürdükdə tədrisin normal təşkili üçün şərait yaradır. Yəni, bir müəllim həm öz şagirdi ilə indi orada yeni imkanlar var, hətta lövhədən istifadə edə bilirsən, düzdür. Distant təhsil ənənəvi təhsili bir mənalı əvəz etmir. Yəni, biz bunu qəbul edirik. Amma bu heç də o demək deyil ki, biz distant təhsildik, pandemiya dövründik, ümumiyyətlə, tamamilə asanlaşdırmaya getməliyik. Mən bunu düzgün hesab etmirəm. Bəli, müəyyən suallarda asanlaşdırma olmalıdır və bunu da edirlər. Müəyyən nüanslar, müəyyən məqamlar nəzərə alınır. Amma mən o zaman-zaman ona görə o məsələnin üzərində durdum ki, biz müəyyən bir fikirlərlə rastlaşırıq ki, biz sanki ümumiyyətlə tamamilə asanlaşdırmalıyıq və tamamilə şərait yaratmalıyıq. Bizim yəni pandemiya dövründüyük və ona görə də ciddi əziyyət çəkmədən bizim deyək, şagirdlərimiz ali məktəblərə qəbul olunmalıdır. Su istifadə halları nədə özünü göstərir? Teams proqramının adını çəkdiniz, onunla bağlı. Yəni, su istifadə necədir? Davamiyyətdə problemlər var. Yəni, biz gəlin bunu, yəni bunun obyektiv, subyektiv səbəblər var. Məsələn, bəzi tələbələr, bəzi şagirdlər aktiv deyirlər dərslərdə. Davamiyyət, yəni burada mən yenə də o məsələni qeyd edirəm ki, internetlə bağlı problem var, texnika ilə, avadanlıqla bağlı problem var, yəni bəzi ailələrdə, amma ümumilikdə götürdükdə ağıllı telefonlar çoxunda var, internetlə bağlı problemlər yaranır. Amma ümumilikdə, indi mən ad çəkmək istəmirəm, bir sıra universitetlərdə davamiyyət çox aşağıdır. Və onu da qeyd edim ki, mən burada, yəni davamiyyətlə də bağlı xeyli yüngülləşdirmələrə də gedilibdir. Yəni, burada əslində tələbələrin özlərindən də çox asılı olan məsələlər var. Yəni, məsələn, mən bəzən təhlil edirəm, indi yenə deyirəm, universitetin adını mən qeyd etmək istəmirəm. Bəzi universitetlərdə davamiyyət çox aşağıdır və universitetlərin elə orta məktəblərində özündə müəyyən mənada bu nəzərə alınmağa çalışılır. Yəni, burada sırf bütün hallarda problem yalnız planşet avadanlıqda deyil, yəni onun rolu var. Sırf internetdə deyil, biraz da o məsuliyyət olmalıdır ki, biz artıq bu proqram var və bu proqram vasitəsilə biz dərslərə qoşula bilir. Dərs kimi yanaşmaq lazım. Bəli, bəli. Sanki dərs kimi yanaşmırlar. Kimsi distant təhsili biraz qeyri-ciddi qəbul edənlər var hələ. Yox, bilirsiniz, mən sizə bir məsələni də deyim də, mən nəyə görə bu çox güzəştlərin əleyhinə, biz güzəştə getdikcə, qarşı tərəf daha çox güzəşçi istəyir. Mən hesab edirəm, yəni, biraz bundan əvvəl qeyd etdim, təhsil nazirliyi də, Dövlət İmtihan Mərkəzi də, ali təhsil müəssisələri də kifayət qədər tələbələrə, şagirdlərə güzəşdə getməyə çalışırlar. Amma görsənən odur ki, bu güzəşlər çox olduqca gözləntilər də artır. Yəni, məsələn, biz indi statistikaya baxa bilərik, 5 nəfəri götürək, iştirak etmir dərsdə.
Tutaq ki, biri internet problemi var, misal üçün. Biri onun kompüter, planşet, misal üçün bəhanə gətirir. Amma onun için elələr var ki, dərsə qoşulmurlar. Və bu da yəni, ümumi prosesə təsir göstərir. Yəni, biz bütövlükdə hansısa bir qurumu günahlandıraq. Yəni, proqram əslində mən yəni, bu fikrimi yekunlaşdırıram. Yəni, bu Teams proqramı əslində yəni, dərs keçmək üçün çox geniş imkanlar var və biz oradan da dərslərimizi də keçə bilərik və keçirik. Sadəcə bu texnikanın mənimsənilməsi və müəyyən məsələlər var ki, burada kompleks məsələlər var. Və insaf, vicdan məsələsi də üzərinə gəlir. Müzakirəmizə qısa fasilədən sonra davam edəcəyik. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Bu akşam studiyamızda qonaqlarımızla birlikdə buraxılış imtihanları ilk gün necə keçdi sualına cavab axtarırıq. Müzakirəmizdə siz də iştirak edə bilərsiniz. Sosial şəbəkələrdəki səhifələrimizə suallarınızı göndərməklə. Əgər bugün imtihanda iştirak edirdisə, təəssüratlarınızı da yaza bilərsiniz. Razı qalmışsınızmı? Çətinlik çəkdiyiniz suallar olubmu? Hansı məqamlardan narahat olmuşsunuz? Bu barədə də bizə yaza bilərsiniz. Təhsilin idarə olunması üzrə mütəxəssis Qoşqar Məhərrəmovla müzakirəmizə davam edəcəyik. Qoşqar müəllim, biraz öncə biz imtihan proqramının sadələşdirilməsi ilə bağlı bir müzakirəmiz oldu. İstəyərdim bu müzakirəni bir də müəllim olaraq sizin gözünüzdən baxaq, təhsilin idarə edilməsi üzrə mütəxəssis olaraq sizin gözünüzdən baxaq. Yəni, biz o uşaqlara nə vermişik ki, nə istəyirik sualını qoyuruq mu qarşımızda? Bu sualı qoymalıyıq. Əks halda şagirdləri biz əslində çox çətin bir dalan çıxmaz qarşısında hazırlamadığımız yola sanki bıraxırıq. Əlbəttə, yəni təsəvvür eləyin ki, öyrətmədiyimiz şeyi soruşmuş olacaq. Bunun beynəlxalq təcrübədə müxtəlif nümunələr var. Məlumdur ki, beynəlxalq kurikulumlar var. IB, beynəlxalq bakalavriyat, Cambridge, AQA kimi İngiltərənin, Amerikanın bir mənada şirkətləri olan, nazirliyin tanıdığı, onların nazirliklərinin tanıdığı beynəlxalq kurikulumlar var. O kurikulumlar hər il məlumdur ki, həmin kurikulumda oxuyan şagirdləri özü də xarici imtihan edir. Yəni, Azərbaycandakı bir beynəlxalq məktəbi, İngiltərəcəki bir şirkət xarici imtihan edir. Bu il bu şəraiti nəzərə alaraq Azərbaycanda Cambridge Edexcel şirkəti, Cambridge CIE şirkəti imtihan keçirmədi. Niyə keçirmədi? Çünki deyir ki, buradan nəticədə məktəblər, beynəlxalq məktəblər məktub yazırlar. Deyirlər ki, bizim ölkəmizdə savaş oldu, bizim ölkəmizdə deyək ki, pandemiya dövrü oldu və dünyanın müxtəlif ölkələrində yenə həmçinin, yəni imtihan keçirmək yerinə nə edir? Deyir ki, il boyunca müəllim dəlil, sübut toplasın şagirdlər haqqında. Yəni, ev tapşırığı verib onun qiymətini yazsın. Quizlər keçirib onun qiymətini yazsın. Bizim deyək ki, sınaqlarımıza bənzər köhnə çıxmış sualları etdirib, mock imtihan deyirlər də, sınaq imtihanı. Sınaqlar keçiribsə onun nəticələrini yazsın və iyunun ortasına qədər bir müddət qoyub ki, hər bir şagird haqqında hər bir müəllim sübutlarını daxil etsin sistemə. Biz bunu edə bilmərikmi? Edə bilərik. Niyə etmirik? Çünki biz hal-hazırda fikir verirsinizsə, hər şeyi mərkəzləşdiririk. Yəni, sentralizasiya gedir. Əslində isə, sentralizasiyadan sonra sonrakı mərhələ desentralizasiyadır. Yəni, mərkəzdən qaçma, yəni lokallaşma, yəni məktəblərə etibar etmə, regionlara etibar etmə. Biz deməli, hələ etibar edə bilmirik müəllimlərimizə. Yəni, biz desək ki, müəllimlər özləri şagirdlərini yoxlasın və nəticələrini yazsın və yaxud məktəblər daxili qiymətləndirmə aparsın, əlbəttə bunun fəsadları olacağını düşündüyümüz üçün və bəlkə də haqlıyıq, haqsızıq, yəni bu mənada söz demək çətindir. Müzakirə olunmalıdır. Bəli, və amma nəticədə hal-hazırda, yəni biz düşünürük ki, məsələn, mən şəxsən subyektiv olaraq düşünürəm ki, 9-cu və 11-ci sinif şagirdlərin tədrisini bir şəkildə, xüsusilə də periferik zonalarda biz davam etdirə bilərdik. Yəni, biz əgər orada bir hal, yəni pandemiya halı
çox deyilsə, yəni o məktəbdə deyək ki, belə ifrat dərəcədə say çoxalmayıbsa, necə ki Qırğızistan edir, necə ki Özbəkistan edir, necə ki Rusiya edir, necə ki Tayland edir, yəni məktəblər oralarda bağlanmayıb. Yəni mənim deyək ki, məktəblərin çox az bir müddət bağlandığını mən şagirdlərimdən, oralarda yaşayan tanışlarımdan soruşuram, birbaşa soruşuram. Məktəblər bağlanmayıb. Bəs nə olur? Orada pandemiyanın statistikası çox yuxarıya mı qalxır? Xeyr, qalxmır. Bir şəkildə ara məsafəsi qorunur ya da siniflərin sayı azaldılır. Xüsusilə, məsələn, deyək ki, Türkiyədə statistikalar yuxarıdır. Deyək ki, pandemiya, yəni COVID keysləri yuxarıdır. COVID keyslərinin yuxarı olduğunu görən yenə məktəblər bağladılar, amma baxın, 8 və 12-ləri bağlamadılar. Yəni, çünki bilirlər ki, 8-lər imtihana girəcək ilin axırı, 12-lər imtihana girəcək. Bəs biz məktəbləri bağlayarkən nəyin ümidinə bıraxırıq şagirdlərimizi? Mən düşünürəm ki, hər halda biz də artıq düşünürük ki, şagirdlər onsuz da məktəblə, sadəcə məktəblə imtihana hazırlaşmır. 9-cu siniflərdə, 11-ci siniflərdə öz başının çarəsinə baxır deyə düşünürük və nəticə etibarilə də mən düşünmürəm ki, 9-cu sinifdə o qədər 11-dəkilər qədərdir, amma 11-də xüsusilə də çox nadir şagirdlər var ki, onlar öz məktəbinin müəllimləri ilə, öz dərsləri ilə kifayətlənib universitetə hazırlaşır. Bəs bunu necə həll edə bilərik? Son fikrimi də bununla yekunlaşdırım. Mən düşünürəm ki, 9-cu sinifdə biz imtihan keçirdik. Bu 9-cu sinifdə soruşduğumuz fənləri, dərsləri və mövzuları 11-ci sinifin axırında soruşmaya bilərik. Yəni, necə ki, Cambridge sistemi eyni belə edir. Yəni, 9-cu sinifdə bir checkpoint imtihanı var. O imtihanı verdikdən sonra o mövzular artıq bildiyi qənaiyyəti ilə 10 və 11-ci sinifin mövzuları keçilir. 10-11-ci sinifin mövzuları 11-ci sinifin sonunda, yəni son sinifin ya da 12-ci sinifin sonunda soruşulur və beləcə şagird üçün daha asan olur və məktəb dərsləri ilə kifayətlənə bilir. Niyə? Çünki artıq 11-ci sinifdəki şagird düşünmür ki, mənə 5 il əvvəl öyrəndiyim nəsə soruşula bilər, mənə də bunu keçməyə məktəbimdə heç bir müəllimin vaxtı yoxdur. Mən anacan, mən atacan, universitetə getmək istəyirəmsə, mütləq repetitor yanına getməliyəm də kursa getməliyəm. Yəni, biz hal-hazırda şagirdlərimizi düşünürəm ki, repetitora məhkum etmişik. Yəni, mən bunu bir müəllim olaraq deyirəm və xüsusi hazırlıq keçən bir müəllim olaraq deyirəm. Bunu mənim əleyhimə olsa belə deyirəm. Yəni, biz hal-hazırda şagirdlərimizi repetitora, kursa məhkum etmişik. Əslində, dünyanın da mənzərəsində bu çox var. Yəni, bu sadəcə Azərbaycana məxsus da bir şeydir. Yəni, bu qədər kütləvidir mi dünyanın mənzərəsində? Bir çox ölkədə kütləvidir. Bir çox ölkədə kimin bir damcı imkanı varsa, övladının təhsili üçün əlavə müəllimlər tutur, əlavə kurslar tutur. Bəlkə də biz elə imtihanları müzakirə etməliyik, bəlkə də imtihanları ləğv etməliyik ki, bu qədər, deyək ki, şagirdlər, məktəb, arxasından dərslər, yəni insanlar yaşayır mı görəsən? Yəni biz yaşamaq üçün oxuyuruq, amma yaşamaq üçün universitet oxuyuruq, amma bəlkə də həyatımızın çox belə gənc, kövrək, belə ən belə təmiz, belə fresh dediyimiz o belə tərtazə vaxtlarını elə ancaq şagirdlərimiz düşünürəm ki, imtahan təşvişi ilə keçirirlər. 21-ci əsrin ən önəmli məsələlərindən birisidir, elə deyilmi? Qeyri-müəyyənlik. Və bu qeyri-müəyyənlik mən düşünürəm ki, valideynləri də, şagirdləri də çox narahat edir, çox təşvişə salır. O dolmayan yerdə düşdü, çıxmaz deyirlər. Artıq verilişimiz bir neçə dəqiqədir başlayıb və iki spiker artıq yarı zarafat, yarı ciddi bəlkə imtihanları ləğv edək deyə deyir. Əslində, bəlkə bir mövzumuz da gələcəkdə bununla bağlı oldu. Davam edək. Məktəb Gülşəsi saytının baş redaktoru Məzahir Məmmədli, təhsil üzrə mütəxəssis. Məzahir Məmmədli, bugün startı verilən buraxılış imtihanları ilə bağlı sizin də fikirlərinizi eşitmək istəyərdik. Yəqin gün ərzində sizin də müşahidələriniz və yaxud bir telefon bağlantılarınız olub, nə oldu, necə keçdi? Və pandemiya şəraitində buraxılış imtihanları distant təhsilinin keyfiyyətini nə dərəcədə obyektiv əks etdirir sualına da cavab istəyəcəyik və indiyənə kimi deyilənlərə münasibətiniz varsa da buyurun. Təbii, var biraz deyək ki, bu nə qədər obyektiv keçirildiyi məsələsindən başlayaq. Yəni, buna bizim imkanımız olacaq bir qədər sonra cavab verə bilək. Çünki nəticələr elan olunmasa, bunun üçün də hələ bir 3 həftə vaxt lazım olacaq. İndi ancaq proqnozları açıqlaya bilərik. Ondan sonra biz tam nəticəni belə bilək. Amma mən şəxsi proqnozlarım belədir ki, bugün keçirilən və keçiriləcək imtihan nəticələrinə görə təxminən 10% nəticə gözləyirəm. Yəni ki, ürək açan, yaxşı nəticə. Niyə?
Ona görə ki, birinci dərslər başlayandan bilirsiniz, müharibə şəraitinə düşdük və bu 27 sentyabrdan sonra ümumiyyətlə internetlər dayandı. O dövrdəki biz artıq keçmişdik onlayn tədrisə. Və bilirsiniz ki, az bir vaxt üçün, təhsil nazirinin burada nümayəndəsi olsa daha yaxşı olardı. İndi yoxdur deyə mən bir-iki xüsusi məqamları qeyd eləməliyəm. Deməli, ondan sonra deməli, bilirsiniz ki, dərsliklərin davamiyyəti üçün virtual məktəb layihəsi ortaya çıxdı. Virtual məktəbdən əvvəl, məsələn, internetdən kənar televiziya vasitəsilə dərs cədvəllər müəyyənləşdi və ən bilikli, savadlı müəllimlər tədrislə məşğul oldular. Və mən hesab edirəm ki, Təhsil Nazirliyinin bu iki uğurlu layihəsi imkan verdi ki, ən ucqar dağ kəndində məktəbə gedə bilməyən uşaq belə yaxşı bir savadlı müəllimlə müəyyən təlim alsın. Bu, faydalı idi. Amma başqa bir problem yaradan məsələ o idi ki, məsələn, pandemiya ilə bağlı xüsusi sarı zona deyirdilər də, məsələn, Bakı, Sumqayıt, Abşeron kimi bölgələrdə hələ bu regionlara gedib çıxmamış Nazirlər Kabineti yanında xüsusi operativ qərargah bütünlüklə təhsilin qapanmasına qərar verildi. Və mən hesab edirəm ki, bu kifayət qədər zərərlidir və biz keçən dəfə elə bu studiyadan onu müzakirə eləmişdik. Xoşbəxtlikdən bu növbəti dəfədə o bölgələrdə qapanmaya getmədilər. Deməli, bu proqramın nə kimi faydası oldu? Deyək ki, Azərbaycanda təxminən 1 milyon 525 min, səhv eləmirəmsə, 1 milyon 600 min deyək ki, şagird var. Təkcə virtual məktəbdə təmsil olunan 150 min nəfərdir. Son 6 aprel statistikasına görə. İndi gəlin nəzərə alaq. Bu, ümumilikdəki rəqəmin, ümumi şagirdlərin cəmi 10%-ni təşkil edir. Biraz öncə cihun müəllimə toxundu davamiyyət məsələsi. İndi siz təsəvvür edin. Yox, bu artıq virtual məktəbdə təmsil olunmaq məsələsidir. Ümumiyyətlə, bu virtual məktəbdə təmsil olunmaq üçün nə lazımdır? Birincisi, virtual məktəbdə təmsil olunmaq üçün bu adamın planşeti olmalıdır, ya notebook olmalıdır, kompüter olmalıdır və yaxud da ki, ona standartlara cavab verən telefon olmalıdır, smartphone telefon olmalıdır. Amma indi baxın, artıq bu onun göstəricisidir ki, deməli, 1 milyon 600 min təxminən şagirdin arasında 15 min, 150 min deyək ki, şagird təksə həmin proqram üzrə qeydiyyatdan keçibsə, digərləri həmin tədrisdən kənarda qalıb deməkdir. Bu, deməli, yaxşı bir hal oydu ki, orada həm Təhsil Nazirliyinin regionda təhsil şöbələrinin ümumilikdə ora nəzarət etmə imkanları yaxşı idi. Yəni, indi də var, həmin layihə davam edir. Amma yəni, gəlin baxaq görək, bunu hamısı əhatə eləyə bildimi şagirdlərin? Əhatə eləyə bilmədi. Ən yaxşı halda 10% əhatə eləyə bildi və biz o 10%-dən nəticə gözləyə biləcəyik. Və mən, məsələn, bu dərinə getsək, ümumi araşdırma vaxtı görəcəyik ki, heç bir kənd məktəbi sürətli internet zolağında yerləşmir. Bu da bir başqa problemdir. Yəni, təhsillə bağlı bütün uğursuz nə varsa, bu təhsil adınadır, Təhsil Nazirliyinin adınadır, tədris keçən müəllimlərin adınadır, onu təşkil edənlərin adınadır. Amma biz gəlin biraz dərindən baxaq görək, doğrudan problemin hamısı bu sahənindirmi? Burada əsas iş internetlə bağlıdır. Deyək ki, tədris təşkil olundu, gündəlik müəyyən olunub, dərs cədvəli var, amma iş ortaya gələndə internet yoxdur. Yəni, bu uşağın ondan yararlanmaq imkanlarına məhrum olur bu şagirdin. Bu halda, məsələn, indi gəlin biz o 10%-i də dərindən analiz edək. Sözsüz ki, yığışmışıq nəticəni müzakirə edək. Təbii, təhlillər vacibdir. O təhlillər də nəyə gətirib çıxaracaq? Məsələn, biz ümid elədiyimiz Bakı, Bakı ətrafı, Abşeron deyək ki, Sumqayıt məktəbləri ilə bağlı da ciddi problemlər var. Səhv eləmirəmsə, elə İctimai Televiziyanın özünü xəbərlər proqramında bu yaxınlarda belə bir sujet getdi ki, deməli, Bakı ətrafında, Hövsanda, Sulutəpədə, Masazırda yaşayan şagirdlər var ki, bu adamların məktəblə təması kəsilib, çünki artıq o qrupa aiddirlər ki, onlar pandemiya dövrünün qaydalarına görə dərsə gedə bilməzlər. Eyni zamanda internetləri də yoxdur. Deməli, bu məsələdə artıq problem, deyək ki, Rabitə və Yüksək Texnologiyalar Nazirinin üzərinə düşür ki, heç olmasa pandemiya dövrü üçün bu işi təmin eləməli idi. Mən söz almışkən bir məsələni də xüsusi qeyd eləmək vacib bilirəm. Deməli, burada biz geniş müzakirə açdıqca o xırda detalları üzə çıxacaq. Mən Ceyhun müəllimə fərqli olaraq düşünürəm ki, Azərbaycanda pandemiya bir neçə məsələni təhsilə gətirdi.
məsələn, onlayn tədrisi gətirdi, məsafədən tədris deyirik, hibrid təhsil deyirik, hər cür ad qoymuşuq. Amma mən çox istəyərdim ki, bu sıraya biri də əlavə olunsun. Məsələn, yaxşı olardı ki, heç olmasa bu ildən bu abituriyentləri imtihanlardan azad eləyərdik. Ən yaxşı olardı ki, bu bir yaxşı nümunə olardı və ola bilərdi ki, bu gələcək üçün yaxşı təcrübə olsaydı, inkişaf elətdirərdik. Məsələn, deyək ki, nə tər qonşu ölkələrdə var, Gürcüstan təcrübəsində var, Ukrayna təcrübəsində var, Türkiyə təcrübəsində var. Biz uğursuz müqayisə olar desək ki, Amerika belə, Finlandiya belə, amma yaxın keçmiş passivit məkanını götürsək ki, biz dünənə qədər onlarla bir mərhələdə, bir sistemdə tədrisi proqramına uyğun hərəkət edirdik. Mən elə bilirəm ki, yaxşı olardı ki, bu ənənədə bu il üçün gələrdi. Universitetlərin qapıları açılardı hər kəsə. Bütün abituriyentlər oxuyardı. Və burada soruşulacaq ki, bəs necə qəbul keçsin? Mən təxminən bir variant təklif edeyim ki, bu ilkin mərhələdə belə ola bilərdi. Deyək ki, atestat ballarına uyğun qəbul keçirilərdi. İxtisas seçimi ancaq o şagirdlərə verilərdi ki, yüksək atestat balı ilə müraciət edir. Birinci 6 ayı, birinci semestr deyək ki, müvəffəq qiymət alanlar sonrakı dövr üçün ödənişdən azad olunurlar. Amma ilkin deyək ki, dövr üçün oxuya bilməyənlər artıq papkasını götürüb qayıdacaq kəndinə. Yəni o adamların artıq burada deyək ki, növbəti mərhələ üçün Siz illərdə təhsil ekspertlərinin haqqında danışdığı, bizim xəyalını qurduğumuz ali təhsil müəssisələrinin giriş qapılarını taybatay açıb çıxış qapılarını daraltmağı təklif edirsiniz. Yəni, pandemiyada ani qərarla buna keçməliydik deyirsiniz. Mən elə bilirəm ki, bu dövr bizə fürsət verib ki, biz yaxın qonşu ölkələrin, dediyim kimi, niyə bizim gənclərimiz həmin o atestatlarını alandan sonra Azərbaycanda təhsil almaqdan çox Gürcüstanda, Ukraynada, Türkiyədə təhsil almaq haqqında düşünsünlər. Gəlir ki, onlar da cəlb eləməliyik bura. Və biz, mənə gəlir ki, ən böyük inamı orta məktəbdən yaratmalıyıq. Sözsüz ki, bizdə bir inamsızlıq var orta məktəblərdəki atestat balının nəticələrinə filanlara. Biz əvvəlcə o inamı bərpa eləməliyik və o inamı Azərbaycan müəllimi xüsusilə indiki mərhələ üçün sübut eləyə bildi. Biz keçən dəfə də burada qeyd elədik. Müəllimlər oldu ki, hər şeyini həsr elədi. Bəzi müəllimlər düzü soyu istifadə hallarda oldu, amma əsasən müəllimlər oldu ki, evdə soydu, suzunu götürdü, üzərində düstur həll elədi. Fədakarlıqlar gördük. Yəni, burada istedadlar da üzə çıxdı. Mən elə bilirəm ki, bu eksperimenti də Azərbaycan tətbiq eləsə, bir digər yerlərdə bəlkə nümunə olmuş olar ki, Azərbaycan nümunəsi kimi bunu istifadə eləsinlər. Cüyum, mənim əlavəniz var. Məsələn, mən sizə belə bir sual verim. 1 milyon 600 mindən 10%-i dediniz qoşulub. Bu yerdə qalan 90%-in səbəbi sırf internetmi sizcə? Yox, qətiyyən belə deyil. Yəni, bu sırf internet deyil. Bilirsiniz, burada biz sırf bunu internetlə əlaqələndirməyin də mən tərəfdarı deyiləm. Yəni, bunun içərisində sizin dediyiniz var. Bilirsiniz, mən biraz bundan əvvəl də dedim, bəyək Qoşqar müəllim də dedi. Ümumiyyətlə, bir çox məsələlərdə Azərbaycan reallığı bir sıra ölkələrdən fərqlənir. Məsələn, mən bir neçə gün bundan əvvəldə, indi burada Dövlət İmtihan Mərkəzi nümayəndəsi də eləşib. Mən biraz məsələyə fərqli yanaşıram. Biz, yenə də deyirəm, yəni asanlaşdırmaya getdikcə, mən demirəm tam çətinləşdirək də. Güzəşlər verdikcə, daha çox güzəşlər istəniləcək. Mən hesab etmirəm ki, bugün Azərbaycanda tətbiq olunan imtihan sistemi ən ideal sistemdir. Heç bir ideal sistem hələ ki, yoxdur. Amma hazır ki, durumda bizim üçün mən hesab edirəm ki, bu mənim subyekti fikrimdə ən idealı odur. Yəni, biz Sovet dövrünün o dövrünü xatırlayırıq, 90-cı illərə qədər olan dövrü xatırlayırıq, hansı subyektivliklər var, hansı problemlər var idi, yaşanırdı. Biz burada, yəni biz nəyə gedir? Sırf mən nəyə görə onun internetlə bağlı problemi mən də bilirəm. Hətta Bakıda da bu məsələlər vardır. Amma biz daha çox bu məsələlərdə internetin, texnikanın üzərinə yükləndikcə, bu biri tərəfə daha çox bəhanələr vermiş oluruq. Yəni, mən bu tərəfi də biz nəzər almalıyıq. Yəni, burada məsələ çox şaxəlidir, problemlər çoxdur. Məsələn, siz dediniz, teledərslərə nə qədər insan qulaq asırdı? Halbuki təhsil nazirliyi, virtual məktəb layihəsi də bu. Orada iştirakın az olmağının mən hesab edirəm ki, səbəbi heç də sırf internetdir. Yəni, biz burada... Üzr istəyirəm, Ceymər, burada siz qeyd elədiniz. O teledərslər məsələsində şagirdin müəllimlə ünsiyyət problemi var. Bu yoxdur. Bəli, peşəkar müəllimlər aparır həmin dərsləri və o şagird ona nəsə qazanır. Amma virtual məktəbdə
şagirdin imkanı var ki, müəllimlə dialoga girsin, orada suallarını versin. Girə bilsin. Təxminən, deyək ki, o sinif otağındakı dərs sisteminə bir qədər yaxındır. Yaxındır. Mən amma sadəcə gəlin, görək, ona burada gəlirəm ki, yəni 10%, yəni mən ona görə o sual verdim. Bax, siz dediniz iştirak 10%. Səhv eləmirəmsə elə dediniz də, düzdürmü? Və bunu da biz təhlil edəndə, yerdə qalan 90%-ə baxanda, biz bunu da təhlil etməliyik ki, bu 90%-in neçə faizi texnik səbəblərdir? Neçə faizi sırf internetlə bağlıdır? Mən düşünürəm ki, burada bu 90%-in yerdə qalanın böyük bir qismi sırf internet və avadanlıqla bağlı olan bir məsələdir. Avadanlıqla əksəriyyətdir. Yəni, əksəriyyət deyəndə indi biz belə eləyək də, biz gələk məsələ. Bugün, düzdür, bu problem var. Məsələn, Türkiyədə Türkiyənin nazirliyi özü müəyyən avadanlıq paylandı. Bizdə də müəyyən bu işlər görüldü. Yəni, bugün əslində ailələrin böyük əksəriyyətində ağıllı telefonlar var, smartfonlar var. Mən dərsdən yayınanların heç də hamısının səbəbi sırf bu telefon məsələsi deyil. Bəli, o ailələrdə ki, 5 şagird var, 3 daha çox var. Bəli, bu problem özünü daha çox qabarıq büruzə verir. Eyni anda girməklə bağlı. Yəni, burada biz daha çox, mən hesab edirəm ki, su istifadə halların və bahanələrin qarşısını almalıyıq. Məsələn, atistatla bağlı məsələdə də, məsələn, mən onu hazır ki, durumda işte, tam düzgün hesab etmirəm. Yəni, mən hesab edirəm ki, biz yüngülləşdirmələrə gedə bilərik, asanlaşdırmaya gedə bilərik. Amma ümumiyyətlə, imtahandan tamamilə azad etmək, ümumiyyətlə, o sərbəstliyini vermək, mən hesab edirəm ki, bizə əlavə problemlər yaradacaq. Yəni, bugün hansı problemlər deyim mən? Yəni, bilirsiniz, belə deyək də, bugün oxumaq istəməyənə institutun qapısını niyə tayvatayacaq mı? Yox, mən açmayaq. Mən sizə başqa bir məsələ deyim. Biz ciddi maarifləndirmə aparmalıyıq. Bax, bugün bu problem var. Qeyd etdi bizim mütəxəssislər də. Azərbaycandan Ukraynaya, Rusiyaya, Türkiyəyə kütləvi axın var. Bu var. Və bunun da günahı bizim Dövlət İmtahan Mərkəzi sırf deyil. Bunlar kimlərdir? Bunlar Dövlət İmtahan Mərkəzinin təşkil etdiyi imtahanlarda uğur qazanmayanların bir hissəsi. Mənim də o xaricə gedən, o üzərində işləyən bizim şagirdləri qoyuram kənara. Yəni, sırf imtahan verir, 150 balı belə toplaya bilmir. Və başlayır, Türkiyənin bəzi universitetləri var ki, atistatla qəbul edir. Ukraynada universitetlər var ki, qəbul edir. Burada mən hesab edirəm, nəyə gəlirəm? Ukraynaya qəbul olunmaq, elə müxərrəs olunmaq kimi yəni, bir şey deyək. Mən sizə bir şey deyim, Ukrayna deyəndə böyük əksəriyyəti də dil bilmir. Gəlir, sual verirəm, deyir, Ukraynada oxumuşam. Deyirəm, dili bilirsən, yox. Sən gəlir mənə deyir, mən Rusiyada hüququ bitirmişəm, rus dilini bilirsən, yox. Sən necə bitirmişsən bunu? Yəni, bu problemlər var. Burada mən hesab edirəm ki, valideynlərin yanaşması dəyişməlidir. Bizdə belə valideynlərdə fikir var ki, mütləq mənim övladım diplomlu olmalıdır. Peşə təhsili də var. Əgər bu uşaq özünü hansısa sahədə görmürsə, yüksək qabiliyyəti, bacarığı yoxdursa, biz bunu təhsil peşə sahəsinə də yönəldə bilər. Burada valideynlərin yanaşması dəyişməlidir. Mən demirəm, valideynlər öz övladlarını tamamilə sərbəst bıraxsınlar. Amma valideyn övladının marağını, həvəsini mümkün qədər, valideyn çalışırsa, övlad oxumaq istəmirsə, bunu hansısa formada qəbul etmək nədir? Məsələn, indi biz gəlin baxaq, 150 balla qəbul olunan tələbələrin, indi biz bəzən danışırıq, bunlar məzun olduqca əlavə problemlər çıxır ortaya. Bu da var. Bunlar əslində 150 yəni, bir-biri ilə bağlı məsələdir. Yəni, nədir? Bugün bizim məzunlarımızın, mən fikrimi yekunə, bizim məzunlarımızın xeyli hissəsi bizim real iş sahəsinin tələblərinə cavab vermir. Və burada da mən yedirəm. Yəni, bir çox aspektlər var. Yəni, valideynlən də asılı məsələ var, təhsil məsələlərindən də asılı məsələ var. Ona görə biz yeni ixtisasların yaradılması məsələsi var. Məsələn, valideyn övladına məcbur. Bəli, sən mütləq hüquqşünas olmalısan, sən mütləq filan olmaz. Yəni, yeni ixtisaslar, məsələn, mən bir dəfə bir müəssisədə bir tərcüməyə hallara baxıram, böyük əksəriyyəti coğrafiyanı bitiribdir. Soruşuram, deyir, müəllim, iş tapa bilmədim. Məsələn, eyni ixtisas üzrə universitetlərdə çoxlu sayda tələbələr məzun olunurlar. Aşağı balla. Sonra da bunlar iş tapmaqda müəyyən çətinliklər yaşayırlar. Bu da bir başqa problemdir. Onu da, məsələn, bəzi ölkələrdə kvota var. Tələb nə qədərdirsə,
o qədər də həmin ixtisasa şərait yaradılır və ona uyğun da o məsələ tənzimlənir. Ona görə burada bir-birinə bağlı olan məsələlər çoxdur və mən hesab edirəm ki, biz daha çox maarifləndirmə aparmalıyıq. Orta məktəblərdə, hansısa formalarda, şagirdlər arasında, valideynlər arasındakı növbəti mərhələdə yaşadığımız o problemlərin biz qarşısını nisbətən ala bilək. Həmin növbəti mərhələdə ciddi problemlər yaşamayaq deyə həm də ölkəmizdə ali təhsildə keyfiyyət yüksəldilməlidir. Əgər bir şagird, bir abituriyent 150 balla tələbə adını qazanırsa, buna ancaq sevinmək lazımdır. Ona bir şans verilib ki, bir də yoxlasın, bir də dənəsin. Əgər 4 il ərzində universitet 150 balı 450 bala ən azı çatdıra bilmirsə, deməli təkcə şagird tələbə yox, universitetin də məsuliyyəti var. Bəli, var. Mən öz istəyirəm biraz çox danışdım. Yəni bilirsiniz, Dövlət İmtahan Mərkəzi real vəziyyətə uyğun müəyyən qərarları qəbul edir. İndi o keçid balını Dövlət İmtahan Mərkəzi müəyyənləşdirmir. Yəni cəmiyyətdə belə bir yanlış fikir var ki, bu 150 balı onlar qoyur. Xeyr, onlar ümumi müraciətləri və nəticələrə baxıb yekunda keçid balını elə deyil. Müsabiqə şərtlərinə uyğun müəyyənləşdirilir. Bəli, bəli, yəni ona əsasən müəyyənləşir. İndi biz deyirik 150 bal və bəzi insanlar da 150 şərti götürdük. Yəni yox, mən aydınlıq gətirmək üçün deyirəm ki, yəni çünki gələn səviyyə məhsul budur. Yəni bilik, savad, bacarıq, yəni gəlib imtahan səviyyəsinə çatan insanlar bunlardır və ona uyğun da yekun nəticədə biz bunu görürük. Amma sizin dediyiniz kimi universitet növbəti mərhələdə çalışmalıdır ki, bu tələbənin biliyini, bacarını daha da artırsın. Digər bir qonağımız var, buyurun. Bu məsələyə qısa bir əlavə etmək istərdim icazə. Qoşqar müəllim, Məzar müəllim dediyi bu imtahansız belə deyək də müəllimlərimizin qərarı ilə o daxil olması ilə bağlı seçim o üsula. Burada bir məqam var. Subyektiv yanaşma məsələsi çıxır ortaya. Biz subyektiv biliyin qiymətləndirilməsi zamanı iki növ subyektiv yanaşmadan danışa bilərik. Bunun biri bilərəkdən olan subyektiv yanaşmadır ki, bu uzun illər biz keçmişdə bununla rastlaşmışdıq. Və bilərəkdən tanıyır bu kimdir, buna o şəkil, ona uyğun olaraq tanıdığına görə ona tutaq ki, müsbət və ya mənfi yanaşa bilər həmin şairin qiymətləndirilməsinə. Bu, etibar məsələsidir. Deyək ki, bunu həll etdik, şüurlarda bunu həll etdik, dəyişildi, etibar edə bilərik. Amma digər bir əsas bir subyektiv yanaşma var ki, bu, hər bir müəllimin özünün fərdi pedagoji keyfiyyətlərindən rəli gələndir. Bunu heç vaxt dəyişmək mümkün deyil. Ali məktəblərdə eyni ixtisas yerinə, tutaq ki, nə qədərsə vakant yer var, amma ora ondan 4 dəfə, 5 dəfə artıq namizəd var, abituriyent var. Orada bir konkurs var. Fərqli pedagoji keyfiyyətlərdən irəli gələn qiymətləndirməklə eyni yerə seçim aparmaq, bu artıq çox fərqli yanaşmalar olacaq. Biri loyal yanaşan, yumşaq yanaşan müəllimdir, onun qiymətləri daha yuxarı alına bilər. Digəri sərt yanaşan müəllimdir, onun verdiyi qiymətlər zəif, aşağı qiymətlər olacaq. Bu halda artıq o mərkəzləşmiş imtihan ki, deyiriz bayaq ki, bu mərkəzləşmiş imtihanı bəlkə də ən əhəmiyyətliliyən məsələlərdən biri budur. Bu əhəmiyyətlidir onu ki, fərqli müəllimlərin verdiyi qiymətlər bilərəkdən yox, bilməyərəkdən sadəcə olaraq subyektiv qiymətlər yazacaqlar, özləri istəmədən. Təhsil mütəxəssisi Elşən Qafarov da studiyamızdadır. Mən istəyərdim ki, siz də məhz bu mövzuya münasibətinizi bildirəsiniz ki, bu təhsilin bu imtihanı necə olmalıdır? Əvvəla bir-iki xırda detallara aydınlıq gətirək, çünki olmasa olmaz bizi çox milyonlu tamaşaçılar izləyir. Virtual Məktəb Layihəsi Təhsil Nazirliyi tərəfindən Microsoft Teams proqramı ilə birlikdə 2020-ci ilin may ayında istifadəyə verilib. Hal-hazırda Virtual Məktəb Layihəsindən 1 milyon 300 min şagird iştirak edir. 1 milyon 600 min şagirdin. Ölkə şagirdlərinin 80%-dən artığı iştirak edir. Hətta Cənab Nazir may ayındakı canlı yayımda təkcə bir ayda qeydiyyata alınan video dərslərin sayının 6 milyon olduğunu dedi bir ay ərzində. Təsəvvür edin, bu da hələ orada yanvar ayının həm birinci yarım ilin tətili ora düşmüşdü, həm də bu yandan da yeni il orada bir 3-4 gün vardı. Yəni, virtual məktəb layihəsində doğrudan da problemlər var, bəli, üz qarlarda internet də problemi var. Bir ailədə əgər iki və daha artıq şagird varsa, orada İKT avadanlığı problemi var. Amma reallıq budur ki, bugün
ölkə məktəblərinin 80%-dən artığı virtual məktəb platformasındadır. Müəllimlər də. Bəli, və müəllimlərin də 95% və məlum ki, bütün müəllimlər oradadır. Bizdə fizik bir neçə qrup müəllimlər var ki, yəni dərnək rəhbərləri orada deyil və s. bu kimi məsələlər. Yəni oradakı məktəbdə işləyən müəllimlərdir. Müəllimlərin də ümumilikdə virtual məktəb layihəsindən tam olaraq qeydiyyatdan keçib dərslər aparır. Və məsələyim, mənim ölkənin ən üzgar dağ rayonlarından, onlar Leyik rayonunda anadan olmuşam və elə alındı ki, mən yanvar ayında, belə deyək, oktyabr, noyabr aylarında Leyikdə idim və Leyikin ən üzgar dağ kəndlərindən, deyək ki, dəniz səviyyəsində 1400 metr hündürlüyü də olan, hələ yeni-yeni, deyək ki, yol infrastrukturu qurulan kəndlərimiz var ki, internet kifayət qədər var. Və biz sadəcə toplum olaraq istədiyimiz vaxtı bəhanaları axtarırıq. Biz demirik, problemlər yoxdur. Bu bəhanaları birinci növbədə ona üstünlük verir. Bu da doğru deyil. Və sosial şəbəkələr üzərində mən baxıram, hansısa valideyn bu problem yoxdur. Bilirsiniz ki, indi mən sosial şəbəkə tamaşaçılar da bilir ki, daim bu məsələni qabartmışam, daim bu məsələ ilə bağlı ciddi tənqidlərim olub. Amma reallıqda valideyn deyir ki, kəs problem yoxdur və o təkcə o profili bir gün izləyirsən, bütün günü sosial şəbəkədədir. Ver bu, burada bu boş-boşuna vaxt keçirməkdənsə, ver qoy övladın bu bir saat dərs tutsun da, yəni bu problem də var. O ki, qaldı bizim bugünkü mövzu ilə bağlı. Ölkə 11-ci sinifin buraxılış imtihanları məzunlarının buraxılış imtihanlarıdır və bu gün və sabah məzunlarımızın təqribən 30%-ı da 26 mindən artıq məzun buraxılış imtihanına gedəcək və nəzərə alsaq ki, burada bizim spiker həmkarlarımız hətta imtihanların ləğv olunması ilə bağlı bu kimi çox üzr istəyirəm belə radikal, inqilabi və yaxud da ki, necə adlandıraq? Ütopik. Ütopik. Bəli. Deyərdim, bəli. Ki, fikirlər səsləndirdilər. Əvvəla, məzunların buraxılış imtihanları və eyni zamanda bu dünya təhsil sisteminə keyfiyyət səviyyəsini ölçən perimetrlərdən, dərəcələrdən biridir. Dünyada bütün ölkələrin təhsil sistemlərini ölçən bir kriteriyalar var ki, onlardan biri də abituriyentlərin hazırlıq səviyyəsidir. Bu, məsələnin biridir. İkinci bir tərəfi, biz əgər nəticələrdən danışırıqsa, əvvəla bugün 11-ci sinif şagirdlərinin, ali məktəbə qəbul olanların 99%-ı repetitorların köməyi ilə qəbul olunur. Bu da reallıqdır. Və bugün 11-ci siniflərdən əgər biz danışırıqsa, deyək ki, ortalama götürəndə bu mənim subyektiv fikrimdir, bir qədər səhv eləyə bilərəm. Mən elə düşünürəm ki, bugün hətta abituriyentlərin normalda 75-80%-i repetitorlar yanındadır. Bu da kölgə təhsili fərqli bir problemdir, bunu yaradan səbəblər və s. bu ayrıca bir mövzunun müzakirəsidir. Və bizim mövzumuzdaki bugün imtihanlar yumşaldılmalıdır mı və yaxud da ki, bugünkü gündə hansı daha uyğun variantlar həyata keçilsin? Əvvəla pandemiya dövrüdür və pandemiya dövrü ilə bağlı Azərbaycan Respublikası Nazirlər Kabinetinin operativ qərargahı var. Və bu operativ qərargahın verdiyi xüsusi karantin rejimində tədrisin həyata keçirilməsi və s. bu kimi qərarlar var. Deyək ki, 312, 332 və s. bu qərarlar var. Bütün təhsil işçiləri bunu bilməlidir, çünki onların gündəlik həyatı ilə bağlı verilən qərarlardır. Və sonraki mərhələdəki, əgər Dövlət İmtihan Mərkəzindən danışırıqsa, keçən il ki, əyanı artıq nümunə var da ortada, keçən il Dövlət İmtihan Mərkəzi pandemiya şəraiti ilə bağlı olaraq, hətta o vaxtı qapanmalar, planlar daha sərt idi, indikindən daha sərt idi. İmtihanda iştirak edə bilmənilər üçün bir yox, bir neçə dəfə, hətta sonuncu qəbul imtihanına qədər imtihanlar mövsümü deyək də, belə deyək ki, bitənə qədər, ki, imtihanları ardıcıl keçirdi. Buna gələ bilməyən obrisinə gəldi, ona gələ bilməyən obrisinə gəldi, ona gələ bilməyən obrisinə, ta ki, hər bir abituriyent imtihanda iştirak hüququ təmin edilməsi üçün lazım olan o şərait yaradı. O istəyirsə əgər, iştirak etmədən bu proses bitmədi. İndi də, indiki məsələdə, baxın, sualların sayı. Ki, biz bilirsiniz ki, Dövlət İmtihan Mərkəzi son illərdə açıq tipli suallar, situasiya tipli suallar deyirdi ki, ay qapalı tipli suallar bizi zombiləşdirir, buna imkan vermir, ona imkan vermir. Dövlət İmtihan Mərkəzi çox düzgün və nəzi bir yola üz qoymuşdu ki, hansı ki, keç-kədə şagirdlərinin bacarıqlarını üzə çıxardan bu açıq tipli, situasiya tipli sualları qoymalar. Hətta Dövlət İmtihan Mərkəzi, etiraz edir çətindir, CMM-in dedirdi də.
Ki biz nədənsə biz rahatı istəyirik və haqqımız olmayanı əldə eləmək istəyirik. Və nəticə etibarilə Dövlət İmtahan Mərkəzi son 3 ildə gördüyü bütün o yaxşı işlər ki, yoxdur, qoydu bir qırağa hələli pandemiyaya görə, sualları asanlaşdırdı. İndi onların bir hissəsində tam da olmaz. Suallar asanlaşdırıldı və eyni zamanda o açıq tipli, situasiya tipli sualların da azaldıldı. Yarı bayarı azaldıldı. Hətta dərəcələri, ağırlıq dərəcələri də azaldıldı. Da bundan artıq nə etmək olar? Və digər bir tərəfdən də ki, bəli, bizim 44 günlük müharibə bizim fəxrimizdir, ömrümüzə yazılan qızıl günlərdir onlar o 44 gün. Və həmin dövrdə təbii ki, ölkənin qərb bölgəsində internet məhdudiyyəti tamamilə yaradıldı və hətta bizim Tərtərli, bizim qəhrəman şəhərlərimizdən biri Tərtərdən olan müəllimimiz də göstərdi ki, bir müddət vəziyyətlə bağlı olaraq hətta tədris dayandı. Amma repetitorluq prosesi var, hətta siz deyirsiniz 9, inanın bizim nəinki 9, 8, 7 də var. Yəni bu geniş mövzudur, bunu müzakirə etməyəcəyik. Növbəti verilişlərimizin birində bu barədə danışarıq. Bəli, dəfələrlə danışmışıq. Bugünkü gündə, mən siz danışmışsınız da. Gələn dəfə sizin iştirakınızla danışacaq. Burada məsələ necədir? Doğrudan da istər təhsil nazirliyi keçən müddət ərzində kifayət qədər reallıqlar vəziyyətə uyğun olaraq tədrisin təşkil olunması ilə bağlı, nəinki təhsil nazirliyi, hökumətimiz ki, qərarlar qəbul etdi, təhsil nazirliyi təbii ki, təhsil siyasətini həyata keçirən mərkəzi icra orqanıdır. Kifayət qədər mümkün olanı və mümkün olmayanı bir insandan, bir orqandan istəyirsən, bunu ani qərarlar almaq məcburiyyətində qaldı. Bəli. Bununla bağlı kifayət qədər, hətta qiymətləndirməklə bağlı tədbirlər görülür. Və bu gündə Dövlət İmtahan Mərkəzi həmin o maraqlı tərəf dediyimiz təhsil alanların valideynləri üçün kifayət qədər güzəşli addımlar atıb. Tayyib imtahanların ləğv olması bu deməkdir ki, bir dəfəli təhsil adlı bir kitabı qafada qoyaq qıraqa. Bu da ayrı məsələdir. Əlavəniz var idi. Mənim əlavəm bundan ibarətdir ki, Eşəm mənim. Ümumiyyətlə, əslində daxili qiymətləndirmə yenə də bir əslində imtahandır. Sadəcə imtahanı bir mərkəzdən keçirmək yerinə ilin içərisinə bölür, parçalayır. Yəni, onsuz da mövzu ilə əlaqədar, hər fəslin sonunda, deyək ki, semestrin yekununda, bir ayın sonunda müxtəlif zamanlar ərzində imtihan edir. Deyir ki, bir imtihan keçirmək yerinə, onların, yəni, mən dediyim, bunu mən fərqindəyəm ki, Azərbaycan üçün bu çox hələ yenidir bunu danışmaq. Yəni, nə zamansa ona da gələcək. Amma hələ ki, mən sizi qeyd elədim ki, müqayisə bəlkə uğursuz ola bilər mən səsləndirdiyim müqayisə. Yox, mənim danışdığım Azərbaycan nümunəsidir. Bizim məktəblərimiz var Azərbaycanda. Dünyanın ən inkişaf eləmiş ölkəsi təhsil sahəsində Finlandiyadır. Amma gəlin görək, orada imtihan varmı? Ümumiyyətlə, imtihan yoxdur. Məsələn, orta məktəbdə hətta qiymətləndirmə belədir ki, şagird bilmir onun qiyməti neçədir. Müəllim özünün daxili intuziyasını, yəni ki, onun həm tədrisə yanaşmasından, həm metodiki yanaşmayla onu qiymətləndirir. Amma özü üçün. O uşağın qiymətdən xəbəri olmur. Ümumi məktəb daxili müzakirələrdə məlum olur ki, hansı uşağın hansı standartlara, şagirdin hansı standartlara cavab verməsi məsələsi var. Orada subyektivlikdən söhbət gedə bilməz. Ən ağır biz orada o məsələdə, yəni Qoşqar müəllimin də sizin də dediyiniz məsələdə sual odur ki, biz obyektivliyi nə qədər təmin edə biləcəyik? Mən ona görə bayaqdım ki, biz gələn məktəbdə başlayaq. Müəllimlərdən inamla yaradan məsələnin mahiyyəti, yəni Finlandiya məlum məsələdir və bu gün Azərbaycanda da çox böyük işlər həyata keçirilir. Amma burada məsələ nədir? Yəni bir çox məsələlər var. Söhbət obyektivliyin təmin olunmasından gedir. Cəhim, biz bunu nə dərəcədə artıq obyektivlik dərdi yoxdur. Deyir ki, biz artıq obyektivlikdən keçib subyektivliyə gəlməliyik. Yox, yəni məs necə? Necə? Deyir ki, məsələn, onsuz da universitetdə heyət, məsələn, sizin deyək ki, rektor olduğunuz universitetə bir tələbə daha əvvəl rektor olduğunuz universitetə bir tələbə müraciət edir. Siz də onu qəşəng heyətinizlə, 3 nəfərlik, 5 nəfərlik heyətinizlə müsahibə edirsiniz. Yəni, mən kompleks yanaşmadan söhbət edirəm. Əslində, hal-hazırda universitet öz tələbəsini seçə bilmirsə, şagird necə imtihan olmadan universitetə müraciət edə bilər? Amma gələcəkdə buna baxsa ola bilər. Mən bir məsələni deyim. Mən dediniz, mən Latin İstinon rektor olanda biz iki yolundan qəbul həyata keçirdik. Bir dinşünaslıq, müsahibə olmadan, bir də müsahibə yolu ilə. Bəli. Bilirsiniz, nə Azərbaycan reallığında biz maksimum dərəcədə çalışırdıq ki, obyektivliyi təmin edək. Amma bu bütün müəssisələrdə mümkündürmü? Yəni, siz zaman-zaman müxtəlif müdaxilələr olur, xahişlər olur, bəzən valideyn özü gəlib müsahibədə bizlə dalaşırdı, biz ona izah etməyə çalışırdıq.
dəfələrlə valideynlərin özünün biz subyektiv yanaşmasının şahidi olmuş. Ona görə burada obyektivliyi təmin etmək məsələsi də çox mühüm faktordur. Yəni, o da özür olmalı. İkiyə əlavə deyilim. Qoşar müəllim çox maraqlı bir məqama toxundu. Universitet öz tələbəsini seçə bilmir. Biz tələbə də universitetini seçə bilmir. Və indi Dövlət İmtihan Mərkəzinin buraxılış imtihanlarına bağlı məsələni dedik. Azərbaycan dünyada yeganə ölkədir ki, qrup imtihanları keçirilir. Göstərin mənə dünyada ikinci bir ölkə ki, qrup imtihanları olsun. Bəli. İnsan bir ixtisas arzulayar, həmin ixtisası üzrə gedər. Və bir qədər əvvəl Hürməti Məzar müəllimdə çox ciddi bir məqama toxundu ki, həkim olmaq istəyir, gəlir kimya müəllimi olur. Bunun ruhunda müəllimliyi yox. Bu məsələyə gəlmək istəyirəm, bayaq biz efirdən əvvəl o məsələni cəhəm müəllimi müzakirə edir. Bu da başqa bir müzakirə edir. Bu məsələyə bağlı olsun da suallarımız var. Bu barədə danışaq, xayiş edirik. Öncə bir Skype bağlantımız var. Bizimlə psixoloq Pərviz Kazımov olacaq Skype bağlantısında. Axşamınız xeyir deyirik. Axşamınız xeyir. Bu günlər həm şagirdlər, həm də valideynlər üçün ən həyəcanlı gündür. Sizin tövsiyələrinizi eşitmək istəyirik. Təbii ki, imtihan tipik olaraq, ilk öncə icazə verin studiyada hər kəs salamlayım. İmtihan təbii ki, təlaşla əlaqəli bir şeydir. Onu qeyd edeyim ki, İmtihan, ümumiyyətlə, imtihan öncəsi, valideynlər birinci başa düşməlidirlər ki, uşaqlar hər şeydən öncə onların davranışlarını təkrarlayırlar. Yəni, onların emosiyalarını təkrarlayırlar. Əgər valideynlər həddini artıq həyəcanlanırsa, uşaq da həyəcanlanacaq. Valideynlər ilk növbədə özlərini sakit aparmalıdırlar, rahat olmalıdırlar. İkincisi, bir mühüm məqama diqqət çəkim, təlaş iki cür olur. Bir situativ təlaş olur, bir də təlaşlı xarakter tipi olur. Əgər situativ təlaşdırsa, bu normal haldır. Yəni, imtihan qabağı müəyyən təlaş olmalıdır, müsbət stres olmalıdır. Viganəlik də diqqəti dağıdan bir şeydir. Müəyyən stres olmalıdır ki, insanlar özlərini toplasınlar, diqqətini toplasınlar, yaxşı hazırlaşsınlar və yaxud da yaxşı cavablar versinlər. Amma xarakter etibarilə olan təlaşlıdırlarsa, imtihan olmayanda da, hansısa bir situasiyada olmayanda da onlar davamlı təlaş keçirirlərsə, təşviş keçirirlərsə, bu daha ciddi məsələdir. Burada uşaqlarda dəyərsizlik duyğusu var. Bu, ailədən gələn diqqətsizlikdən, sevgisizlikdən gələ bilər və yaxud da bunların çatışmamasından gələ bilər. Bu halda uşaqlar imtihana özünü təsdiq eləmək üçün bir alət kimi baxa bilərlər. Yəni, ətrafdakıların sevgisini qazanmaq, hörmətini qazanmaq və bununla birlikdə çox ciddi qorxu duyğusu gələ bilər ki, birdən bu alınmaz. Valideynlərin qarşısında duran əsas məsələlərdən biri uşaqlarına bir duyğunu aşılamaqdır ki, nəticə nə olursa olsun, sən mənim üçün dəyərlisən, mənim sənə münasibətim heç vaxt dəyişməyəcək. Təbii ki, uşaqları motivasiya eləməlidirlər, daha yaxşı nəticə göstər, daha yüksək yerlərə belə deyək, nail ol, amma nəticə nə olursa olsun, sən mənim üçün dəyərlisən. Bu duyğunu aşılamaq çox vacibdir. Bir də uşaqlar, bir şey uşaqlar üçün deyim, hər bir insanın, belə deyək, üç dənə məni var. Bir real məni, bizim real bacarıqlarımız var. Bir ideal mənimiz var, biz özümüzü necə görürük və yaxud görmək istəyirik. Bir də sosial mən, ətrafdakılar bizi necə görmək istəyir. Və xüsusən gənc yaşlarda onlar bu üç mən üst-üstə düşmür, böyük ehtimalla üst-üstə düşmür. Və bunların arasındakı ziddiyyət uşaqlarda stres yaradır. Uşaqlar imtihana belə baxmalıdırlar. Bu dəfə imtihanın nəticələri elə bir şeydir ki, uşaqlar reallıqla üzbə-üz qoyacaq. Onlar artıq, belə deyək də, özlərini dırnaq arası aldada bilməyəcəklər. Onlar öz real bacarıqlarını görəcəklər. Buna görə bir çox insan təbii ki, bu nəticələri görmək istəmir. Amma uşaqlar buna münasibətini dəyişsinlər və görsünlər, başa düşsünlər. Onlar öz ideallarına vaz keçməsinlər. İdeallara nail olmağa çalışsınlar. Amma real olaraq harada olduğunu görəcəklər bu imtihanın nəticəsində və real olaraq gələcəyini planlaşdıra biləcəklər. Və gələcəyə öz ideallarına nail olmaq üçün hansı addımları lazım olmaq, atmalıdırlar. Ona görə bu tip imtihanlar, bu tip, belə deyək də, ümumilli standartlara əsaslanan qiymətləndirmələr çox vacibdir.
Başqa nə deyə bilərəm? Başqa nəsə sual varsa daha konkret bir şey üzərində danışaq. Ümumi çox danışmaq olar. Pərviz mənim, elə biz sizə təşəkkür edirik. Çünki indi hal-hazırda bütün imtahan verənlərin, onların valideynlərinin eşitmək lazım olduğu bütün sözləri dediniz. Təşəkkür edirik sizə. Həqiqətən də Pərviz müəllim demiş ki, psixoloqumuz demiş ki, hər şey valideyndən ilk olaraq asılıdır. Təşəkkür edirik və istəyərdik bir məsələyə də diqqət çəkək. Skype bağlantısından öncə studiyamızda bu barədə biraz bu mövzuya toxunmaq istədik. Ötən gün Azərbaycan İnternet Forumunun rəhbəri Osman Gündüz belə bir status yazmışdı öz Facebook hesabında. Mən indi onu oxuyuram. Osman bəy, informatika müəllimliyi ixtisası seçənlərin informatikadan deyil, kimyadan qəbul imtihanı verməli olduqlarını Azərbaycanın rəqəmsal dünyasının ən absurd qərarlarından biri adlandırıb. Sizin hər birinizin bu mövzuya münasibətinizi bilmək istəyirik ki, informasiya, kommunikasiya texnologiyaları yönümlü ixtisasları, informatika müəllimliyini, proqramlaşdırma sahəsini seçən şəxslər niyə kimyadan imtihan verməlidirlər? Buyurun, siz buyurun. Bu... Sizdən başlayalım. Bu artıq bir müddətdir müzakirə olunan bir məsələdir. Bundan bağlı elə... Coğrafiya ilə də bağlı buna bənzər müzakirə gelir. Osman mənim elə belə deyək ki, statusunda da orada qeyd edib ki, bu məsələnin müzakirə olunması ilə bağlı. O müzakirə olunan məsələ, zaten o müzakirə bu il üçün nəzərdə tutulmamışdı ümumiyyətlə. Bu birinci, bunu deyim. Çünki hər hansı bir dəyişiklik ən azı bir il, il yarım əvvəldən elan olmalıdır. Və o dəyişiklik olacaq, olmayacaq, bu hələ yenə də müzakirənin davamından asılıdır. O müzakirədə müəyyən təhlillər və monitoringlər aparılır ki, hazırda şagirdlərimizin bu informatika fənni üzrə, yəni bir imtihan keçirmək üçün hər hansı bir fənnin üzrə, imtihan keçirmək üçün o şagirdlərin o fənn üzrə müəyyən bir baza biliklər olmalıdır. Və buna arxayın əmin olmaq lazımdır ki, bu imtihan effektiv olacaq. Yəni, imtihanın bir effektivliyi olmalıdır. Bu müzakirələrin, monitoringlərin nəticəsində Təhsil Nazirliyi ilə birlikdə bununla bağlı müzakirələr aparılır. Əgər baza bilikləri ilə bağlı belə tərəddüdünüz varsa, o zaman Təhsil Nazirliyinin tədris proqramına hər hansı bir sualınız mı var, şübhəniz mi var? Şübhə sual məsələsi deyil. Burada sadəcə Çünki tədris olunur orta məktəbdə informatika. Uzun dövrlər informatika müəllimliyi ixtisası yeni yaranıb. Uzun dövrlər informatika fənnini bir çox vaxt riyaziyyat müəllimləri tədris edirdi. Əvvəl mən oxuyanda da riyaziyyat müəllimi o dərs fənnini tədris edirdi. Yəni, əvvəl bu proses tam yekunlaşmalıdır ki, məsələn, biri budur, indikatorun biri budur burada. Kimya elə bir bariyer qurub ki, bu sahədə çox müəllim də olmayacaq. Tək o müəllim, o ixtisası seçmək bu həvəsdən irəli gəlməlidir ki, mən informatika müəllimi olmaq istəyirəm, yoxsa riyaziyyat müəllimi, yoxsa tarix müəllimi olmaq istəyirəm. Yəni, imtahanda bu fən var deyə hazırlaşmaq bu göstərici olmamalıdır. Bu şagird üçün bir seçim olmamalıdır ki, imtahanda bu fən yoxdursa mən buna hazırlaşmayayım, bunu oxumayayım. Mən informatika müəllimi olmaq istəyirəmsə, mən informatika üzrə hazırlaşacağam. O da olmuyor. Əvvəl kimyanı öyrənir, sonra informatika müəllimi. Belə ola bilməz. Məsələn, Elşən müəllim qeyd elədi. Həqiqətən də mən də şəxsən Dövlət İmtahan Mərkəzini yəni ən şəffaf qurumlardan birisi olaraq görürəm, bilirəm və təqdir edirəm. Təbii, bunu şübhəsiz. Amma belə bir nümunə ola bilməzmi? Məsələn, ki həqiqətən də məsələn Bakı Dövlət Universitetinin filan ixtisasına şagird daxil olmaq istəyir. Deyir ki, mən deyək ki, kibernetika, iqtisadiyyat və yaxud tətbiqi riyaziyyat. Tətbiqi riyaziyyat hansı sahələrə yaxındır? Mənim əslində burada mütləq riyaziyyat imtihanı verməliyəm. Fən götürsün, yəni necə ki, SAT-da sizə məlumdur. Əminəm, eyni zamanda Dövlət İmtihan Mərkəzi SAT mərkəzidir, SAT imtihanının da mərkəzidir. Fənləri götürsün. Fənlərin imtihanına daxil olsun, müəllimin qeyd elədiyi kimi fənlərin də nəticəsini ya Dövlət İmtihan Mərkəzində göndərsin, hələ ki, deyilik, universitetə göndərməsin, bu tezdir. Dövlət İmtihan Mərkəzi də onlarla, deyək ki, təsdiq möhrünü vursun və bəlkə də bir 30 il sonra artıq biz deyərik ki, universitetdə şagirdlə müsahibə edəsin, ondan sonra götürsün. Üzr istəyirəm, tam elə 30 il keçib ki, eksperiment gedir. Məsələn, mən tələbə qəbul üzrə dövlət komissiyasının ilk yaranışından əməyi az da olsa keçən adam kimi bunu əminliklə deyə bilərəm ki, həmin dövr üçün çox vacib, əhəmiyyətli bir addım idi, zamanında atılmış və bu gündə, Ceyhun müəllim demişkən, bundan ideal bir variant yoxdur. Amma
biz 30 il ərzində 3 nəsil yetişdirmişik. Bu nəsil üzərində bir eksperimentlər getməli idi. Birinci nəsil yetişdi, ondan sonraki dövr üçün bir başqa bir model fikirləşilməli idi. İkinci nəsil yetişdi, daha təkmil bir metod fikirləşilməli idi. Çox təəssüflər olsun ki, 30 il müddətində biz, düzdür, deyirik ki, yeni dövlətik, yeni yaranmışıq, yeni qurulmuşuq, amma artıq 3 nəsil yetişdirmişik. Və bu 3 nəsilin hər birində biz bir qədər təkmilləşmə aparsaq, kifayət qədər yaxşı bir mühit yaratmış olardıq. Sağlam bir mühit yaratmış olardıq. İnanılı gənclər yetişdirmiş olardıq. Amma təəssüflər olsun ki, biz bunu bacara bilməmişik. Və bundan sonra keçimizə dövr üçün bu addımları atmağa cəhd edirik. Çox böyük vaxt lazım deyil ona. Çox üzr istəyirəm. Hörmətli millət vəkilimizlə bir daha ki, fikriniz varsa bölünür. Yox, siz deyin, mən deyəcəm. Yox, mən axırda yekunlaşdırım. Baxın, məsələ necədir? Ölkədə 5 qəbul qrupu var. Bəli. Və bu qruplardan ölkədə bildiyim qədər 46 mülki ali məktəb var. Elə mi? Universitet var. Onlardan xüsusi təyinatlar var. Onları çıxmaq şərti ilə budur. Baxın, görün necədir vəziyyət. Və hər bir qrup üzrə sizin dediyiniz kimi. Baxın, indi çox özünüz gəldiniz o mövzə, bəyi toxundu. Deyək ki, mən müəllim olduğum üçün pedagoji sahədə deyirəm. Bugün məktəblərə 5 kateqoriya müəllim çox savadlı gəlir. Bu, kimya, biologiya müəllimləridir. Müəllim də biologiya müəllimidir. Bəlkə də həkim olmaq üçün hazırlaşır. Yox. Görün, nə qədər talihlər, arzular yarılır. Qabbal toplaya bilmədi. Eyni zamanda yazır onu, gəldi, düşdü kimya müəllimini, ya biologiya müəllimini. Adam hüquqşünas olmaq istəyir, gəlir o tarix müəllimi. Adam tərcüməsi olmaq istəyir, gəlir, düşür xarici dil müəllimi. Axı, bunun beynində, xəyalında yoxdur bu müəllimlik. Sonra da biz ona deyirik ki, sən peşə, indi bax, məsələ budur. Ona görə də, biz bu qrupları ləhv eləməliyəm. Çıxış yolu nədir? Ölkədə 46, deyək ki, mülki ali təhsil məsələsi var. Bildiyim qədər də 140 ixtisas var, yoxmu? 130 nəsə 140 ixtisas var. Mən bunu elan edin ki, kim tarix müəllimi olmaq istəyir? Qoy Bakı Dövlət Ümumiyyəsi, Lənkəran Dövlət Ümumiyyəsi, Mingəçevir Dövlət Ümumiyyəsi, Naxçıvan Dövlət Ümumiyyəsi, Pedagoji Dövlət Ümumiyyəsi, Pedagoji Dövlət Ümumiyyəsinin 6 ixtisası. Qoy versin 30 dənə, harada tarix müəllimliyi yoxdur. Qoy versin ora, balın yıxsın gəlsin də. Bu qrup imtihanla deyir, şaf elə bilir şüftədir, şüf elə bilir şaftadır. Nə şaftadır, nə şüftə. Ortada da qalmışıq belə. Biz ümumiyyətlə, bayaq sizin haqqında danışdığınız ki, qürurla göstərdiyiniz ki, qruplar üzrə dünyanın heç bir yerində yoxdur. Elə yaxşı ki də yoxdur. Biz ondan xilas olmalıyıq. Yəni ki, bu gün ixtisasını arzulayan adam öz hədəfini seçə bilmir. Çünki onun üçün xüsusi artıq bilirsiniz də son qəbullar dövründə xüsusi bir neçə nəfərlər var ki, onun növbələr yazılır. Gedib o doldurmalıdır. Mütləq ixtisaslar üzrə seçməlidir ki, təbii, hansı ixtisası seçirəm uyğundur mənə. İxtisas üzrə qəbul. Bala uyğun. Arzuya uyğun olmalıdır. Bəli. Bilirsiniz necədir? Hüquqa deyək ki 100 yer var. Bütün hamı gedib hüquqşünas ola bilməz ki, 100 yerdə oldu. Ondan sonra orada bir balın problemindən o adam gəlib, məsəl üçün, tarix müəllimi düşür. Ona görə də biz, mənə gəlir ki, bayaq ki, o təklifə gələr. Bunu mağlı dəfələrlə təklif etmiş. Təklifə gəlmək istəyirəm ki, Sağxan dediyi kimi, qapıları geniş açmaq, çıxış qapılarını daraltmaq. Universitetlərin qapılarını hamı açmaq lazım taybatay. Onun problemi də bəllidir. Məsələ bu, bir insanın olması deyil. Cəmal, buyurun. Cəmal. Yəni, bu kimya məsələsinə mən də düşünürəm, baxmaq lazımdır. Amma burada, yəni yəqin ki, baxılacaq. Burada indi bayaq siz dediniz, 5 qrup. Yəni, burada bir neçə fən seçilir və tələbələr, şagirdlər həmin fənlərdən imtihan verir. Yəni, indi biz o baxımdan götürəndə, indi coğrafiya ilə də bağlı, bir müddət bundan əvvəl mənə dedilər ki, mən nə edirəm coğrafiya? Coğrafiyada nə imtihan verməliyik? Yəni, eyni buna bənzər. Yəni, Dövlət İmtihan Mərkəzi müəyyən fənləri müəyyənləşdirir ki, tələbə bu fənlər vasitəsilə imtihanı verir və ali məktəbə qəbul olunur. Yəni, bu fənlər, onda indi biz, yəni, konkret müəyyənləşdirilmiş bir neçə fən var. Yəni, bunun əsasında müəyyənləşdirilir. Ona görə o məsələyə mən izah edirəm, baxılmalıdır. Mən o polemikada da bu məsələ qalxdı. Yəni, ona görə ki, məsələn, bir nəfər dedi ki, ümumiyyətlə, niyə biz coğrafiyadan imtihan verməliyik? Coğrafiya bizim ehtiyacımız yoxdur. Əslində, mən izah edirəm, coğrafiya çox vacib fəndir və ondan da bir tərəf, əgər sabah bu diplomat olmaq istəyirsə, sabah bu hansısa bir sahədə çalışmaq istəyirsə, onun bilikləri o mənada. Amma Ceyhun müəllim, orta təhsildə oxuyub bu fənni qiymətləndirməsi var, attestatında qiyməti var. Maliyyəçi niyə tarixdən imtihan verməlidir? IT mütəxəssis olmaq istəyən niyə kimya ilə sınağa çəkilməlidir? Yəni, o
ixtisaslar üzrə məsələsi var. Mən sadəcə ona gəlirəm ki, bizim qarşımızda bir vəzifə var ki, biz bu tələbənin qiymətləndirməsini aparmalıyıq və ali məktəbə qəbula uyğun olub olmadığını müəyyənləşdirməliyik. Və bu fənlər də buna əsasən müəyyənləşdirilir. Yəni biz burada onda gərək tələbənin bütün fənlər üzrə imtahanın həyata keçirilir. O da mümkün deyil. Biz sadəcə siz seçirsiniz. Bəli, yəni bu seçilir ki, və bu ola bilər ki, hansısa bir qərarda səhvlik ola bilər. İndi bəyək deyildi, mən hesab edirəm ki, çox şəffaf, çox hesabatlı bir fəaliyyət var. Bəli. Və bu qurumun fəaliyyəti həddindən artıq ağır və mürəkkəbdir. İşte biz indi bəzən deyirik, yəni bu çox çətin məsələdir. Yəni fikir bildirmək asandır, amma bu reallaşdırmaq məsələsi o baxımdan bu işlər həyata keçirilir. Bir də o fənlərlə bağlı da indi düzdür, tam dəqiq olmasa da, amma orada göstərilir ki, sən bu qədər balla hansı ixtisasa düşəcəksən. Elə deyil. Təxminən, yəni də yəni bəli, təxmini şəkildə müəyyənləşdirə bilir. Yəni 300 bal, 350 bal arası misal üçün falan ixtisas üzrə istəyirəm dəyərli millət vəkilimiz, bilirsiniz indi nə olursa olsun Azərbaycan gəncinin hüququdur ki, dünyanın bütün ölkələrində olduğu kimi hansı sənəti, hansı peşəni arzuluyorsa o peşə üzrə ona imkan yaradılsın. Yoxluyun bilin, imtihanı 5 dəfə artıq edin, çətin edin. Bir də gözü istəməzən mi? Buna bənzər Türkiyənin də bir universitetlərdə qeydiyyatdan keçin. Bəli, siz onu yəqin. Məsələ sizin niyə qrup üzrə olmalıdır? İxtisaslar üzrə olmalıdır. Dostlar, tekrarlaşmaq üzrədir. Gəlin tamaşaçı suallarına da zaman ayıraq. Tamaşaçımız yazır ki, imtahana buraxılmayan şagirdlərə gələcəkdə necə suallar təqdim olunacaq? Bugünkü suallar yoxsa yeniləri? Həmin hansı günkü imtahana daxil olacaqlar, o imtahan günündə olan suallar onlara da təqdim olunacaq. Həmin günün imtahan sualları. Mənim oğlum universiteti bitirib Təfəkkür Universitetini, hətta praktikaya da gedib, amma əskərliyə getdikdən sonra bizə xəbər verilib ki, sizin oğlunuz bir ildə təhsil almalıdır və biznes universitetində və bununla bağlı olaraq onun əskərliyi bir il yarım olub. Oğlum vətən müharibəsində iştirakçısı olub, 4 ildir bitirib və diplomu verilməyib, xahiş edirəm bu işi araşdırasız. Belə olduğu halda Təhsil Nazirliyinə müraciət eləməlidirlər. Sabah saxlamayaq. Mənim bağlanıb deyə. Bəli, universitet bağlanıb. Elə problemlər var, az da olsa. İslam universitetində də var. Elə problemlər var, az da olsa. Bacım oğlu vətən müharibəsi iştirakçısıdır. İndi yaralanandan sonra reabilitasiyaya keçir. İstəyir ki, hərbi ali məktəbə qəbul olunsun. Onlar üçün xüsusi güzəşlər tətbiq ediləcəkmi? Nəfəyin hazırlığına müraciət edəsin. O xüsusi təyinatlı təhsil məsələsidir o. Hal-hazırda elə bir elan olmayıb. Əgər valideynlərdən biri koronavirus infeksiyasına yoluxubsa və şagirdin imtihan vaxtıdırsa, yəni şagird 11-ci sinifdə oxuyursa, o imtihan verə biləcəkmi? Burada qısa bir məqamı deyim. Sabah da imtihana gələn şagirdlər olacaq. Ümumiyyətlə, imtihana gələn də şagirdlər özləriyle 3 sənədi gətirməlidir. Şəxsiyyət təsdiq edən sənədini, imtihana buraxılış vərəqini və bir də onların çap edib özlərinin imzaladığı bir bəyannamə ki var. Sağlamlıq haqqında bir bəyannamə öhdəliyi götürür, imzalayır ki, özü və yaxın ətrafında son bir neçə gündə COVID xəstəliklə yoluxan yox. Yəni 14 gün ərzində. Öhdəliyi özü götürür son 14 gün ərzində. Amma bu dediyi kimi bir hal varsa, yəni o hər hansı bir analiz nəticələri var yəqin ki, bir ola bilsin bir analiz nəticələri ilə, ərizə ilə müraciət edə bilər Dövlət İmtahan Mərkəzinə. O da təkrar imtihana qoşula bilər. Yəni müraciət edə bilər. Çünki o imtihana gələndə o arayışda əgər o belə deyək də arayış ondan tələb olunacaq. Bəyannamə ondan tələb olunacaq. O bəyannamə olmayanda o imtihana buraxılmayacaq zaten. O sağlamlıq haqqında o imzaladığı bəyannamə olmasa imtihana buraxılmayacaq o. Aydındır. Buyurun. Mən ümumiyyətlə yekun olaraq bunu demək istəyirəm. Xoş gəlmə. Bir suala zəhmət olmasa cavab verin, verilişdən öncə xahiş elədilər öyrənək. Ötən il xüsusi qabiliyyət tələb edən bəzi ixtisaslar üzrə qabiliyyət imtahanı keçirilmədi. Bu il necə olacaq? Dövlət imtahan mərkəzində. Xüsusi qabiliyyət keçirilmədi. Bu il qabiliyyət imtahanlarla bağlı artıq belə deyək ki, keçirilməsi planlaşdırılır. Bəzi ixtisaslardan ola bilsin var. Amma mən bu qabiliyyətlə bu sualı tam dəqiq cavablandıralmayacağım. Yaxşı olar ki, Dövlət İmtihan Mərkəzinin çağrı mərkəzinə 16:53-ə zəng etsin. Və yaxud da Dövlət İmtihan Mərkəzinin saytında bununla bağlı bütün məlumatlar yerləşdirilir. Görünür ki, yoxdur. Çünki elə insan soruşdu ki, yəni monitoring edir. Buyurun. Yekun olaraq, ümumiyyətlə, imtihanla bağlı bunu demək istəyirəm ki, Dövlət İmtihan Mərkəzinin bu vaxtacan keçirdiyi imtihanlarda ümumiyyətlə biliyə söykənən sualların sayı daha çox idi. Və təfəkkürə doğru getdikcə xalqdan şikayət gəldi ki, amandır biz təfəkkürə doğru getmək istəmirik.
bizi qaytarın əzbərçiliyə. Biz isə təzədən əzbərçiliyə qayıtdıq. Amma biz xalqımızı gələcəyə, rifaha aparmaq istəyən təhsil ictimaiyyəti və bəlkə də bu ümumi xalqın 10%-dir, 5%-dir. Bununla razılaşmamalıyıq. Mümkün qədər universitetlərin lazımdırsa rəhbərlərini dəyişdirməliyik, idarə etmə sistemlərini dəyişdirməliyik. Yəni, mümkün olan ən qısa zamanda qeyd elədiyimiz həm qrupları məsələsi, həm də universitetin tələbə seçməsi məsələsini Dövlət İmtahan Mərkəzi yenə imtahan keçirsin, fənlərlə bağlı imtahan keçirsin, nəticələrini universitetə göndərsin, universitetdə şagird tələbəsini seçsin. Əks halda biz minlərlə tələbəmizi itirəcəyik Gürcüstanda, Ukraynada heç diplomu da tanınmayacaq, valyuta da ora gedəcək. Yəni, biz bunu məncə, yəni öz universitetimizin, universitet kimi ali bir qurumun rəhbərliyinə güvənə bilmiriksə, deməli dəyişdirməliyik. Mən məcburam bir təcrübədən də çıxış edeyim, dünya təcrübəsindən. Hərçənd ki, düzdür, Yaponiya ilə Azərbaycanın müqayisəsi biraz uğursuz ola bilər. Amma, məsələn, ən ağır imtihan Yaponiyada keçilir. Orada universitet həddinə gəlib çatmaq üçün, deməli, hər 3 aydan bir deməli, orta məktəbdə imtihan verirsən və ən nəhayət universitetə gəlib çıxanların hamısı birinci ya ikinci kursdan sonra artıq davamiyyəti mümkün saymırlar, əksəriyyət. Ondan sonra gedirlər, ixtisaslaşırlar. Ona gəlir, kollecləri seçirlər və orada daha mükəmməl mütəxəssis kimi yetişirlər. Yəni, bu adam əlavə enerjisini daha deyək ki, akademik bölgələrə sərf eləmək istəmir. Onlar gəlirlər daha çevik, deyək ki, fabrik zavodlarda imkanları daxil, çevik pul qazanmaq yerlərini seçirlər. Amma sona qalanlar artıq akademik bölgələrə sahib və elmə, texnikaya, Yapon xalqına xidmət eləmək üçün çox az bir qisim gəlib çıxa bilir. Bəli. Yəni, bu adamlar həddindən artıq həm imkanlı olurlar, yəni ailə baxımından. Ona görə də o normaları, onlara vacib olan normaları ödədiksən, gəlib o yerə çıxırlar. Yəni, müqayisə eləyəndə də, indi Yapon, deyək ki, mütəxəssislərinə baxanda, əlbəttə ki, biz görürük ki, orada ixtiraçılar filanlar, hamısı kimlərdir, ancaq bir az kisimlər. Qalanlar hamısı orta ixtisas təhsilli. Universitetlərin bütün qapıları açılsa, həm məqamı gələcək. Son olaraq, canım, mən sizi dinləyək. Biz bilirsiniz, cəmiyyətin baxışını dəyişməliyik, valideynlərin baxışını dəyişməliyik. Yəni, siz dediniz, yəni biz əzbərçilikdən təfəkkürə doğru getməliyik və ona görə özümüz dəyişməliyik, özümüzün yanaşmamızı dəyişməliyik və burada bizdə ixtisasın seçimində bugün də əsas rolu valideynlər oynayır. Və valideynlərdən çox şey asılıdır. Və mən yenə də o məsələyə gəlirəm ki, məsələn, bax, o təfəkkür qeyd olundu, beynəlxalq universitet qeyd olundu və başqa universitetlər var ki, yəni, belə bir məcburiyyət yoxdur ki, mütləq övlad diplom almalıdır. Əlbəttə, valideynlərin əksəriyyəti istəyir, amma oxumağa həvəsi varsa, marağı varsa, özünü orada görürsə, onun bacarıq və qabiliyyəti varsa, bu təşviq olmalıdır. Qaldı ki, sizin dediyiniz digər məsələyə, yəni mən hesab edirəm ki, Gürcüstana, Ukraynaya axının səbəbi sırf bu deyil. Yəni, biz onu analiz eləsək, məsələn, mən onu analiz eləyirəm. Siz fikir verin, imtahanlar bitənə qədər gediş azdır. Nə vaxt ki, imtahanlar tam bitdi, kütləvi şəkildə axın başlayır. Və bu gedənlərin böyük əksəriyyəti də Dövlət İmtahan Mərkəzinin təşkil etdiyi imtahanlardan aşağı bal toplayanlardır. Mən yenə də yəni, hörmət edirəm o digərlərinə ki, o xaricdə seçir, o başqa bir mövzu. Yəni, burada anlaşılmazlıq olmasın. Söhbət ondan gedir ki, yəni biz o kütləvi axın var, indi biz bir neçə də bu məsələni qaldırmışıq. Biz bu barədə də düşünməliyik ki, çünki bugün mənə çoxlu müraciətlər var. Gedib oxuyub, gəlib nostrifikasiya elətdirə bilmir. Təhsil Nazirliyinin müəyyən meyarları var. Təhsil Nazirliyi deyək, sən Ukrayna dilini bilmirsən, sən necə orada oxuyub gəlmirsən? Və ya sərhət keçməmsən. Çünki orada... Və sonra da gəlirlər, yəni çünki orada sizin dediyiniz kimi Təhsil Nazirliyi Dövlət Sərhət Xidmətinə müraciət edir, pasportu yoxlayır, orada meyarlar var. Və baxır, görür ki, bu sərhədi keçməyib, misal üçün. Və ya baxır, görür ki, yəni, bu dili bilmir. Yəni, burada biz Təhsil Nazirliyini sonra günahlandıraq ki, siz bunu nostrifikasiya etmirsiniz. Necə etsin? Yəni, sən necə həmin ixtisası, həmin ölkədə necə etsin bu barədə növbəti verilişimizdə mütləq danışacaq. Hələlik ki, sabah imtihana girəcək olan şagirdlərə uğurlar arzulayırıq. Biz də müsaalə ilə gələn həftə eyni saatda görüşünüzə gələcək. Gözünüzə yaxşı baxın. Sağ olun. Sağ olun.